Hoş gördük aziz dostlar, akşamınız xeyir olsun. Kanalımızın şefirindən Xalqla Bir Arada proqramının xüsusi buraxılışı, online buraxılışıyla yeniden sizin karşınızdayıq. Hörmətli izleyicilerimiz, yayımıza keçməmişdən öncə yayımı maksimum beğenmenizi, paylaşmanızı ve kanalımıza abone olmanızı sizden xahiş edirik. Değerli izleyicilerimiz, an itibariyle saat demek 11'in yarısıdır. 11'in yarısına olmasına bakmayarak, gece saatlerinin olmasına bakmayarak, Bakıda yine de qonşu dövlətin Rusiyanın Ukrayna'ya təcavüzü haqqında çoxlu informasiyalar gəlməkdədir. Bu informasiyaların bəziləri Ukrayna'nın xeyrinə, bəzi isə dünyanın ziyanınadır. Dünyanın ziyanlı ola biləcək xəbərlərdən biri isə bu da son dəqiqə olaraq belə bir xəbərdir. Onu sizin diqqətinizə çatdırım. Demək, hal-hazırda verilən xəbərə görə Rusiyanın atom sualtı qayıqları, bax, bəli, değerli izleyicilerimiz, haber de sizin dikkatinize bilmiyorum harada çatdırdım. Yani təlimler için nüvət yüksək döyüş hazırlığına getirilenden sonra Putin'in emriyle hemen sualtı qayalar Barents dənizine doğru hareket etmeye başlayıblar təlimler için. Ve biz elə ilk olarak bu meseleden başlayırıq. Turan Partiyasının başkanı Cahandar Bayoğlu bizim studiyamızdadır. Hoş gördük Cahandar Bey. Putin yine de öz tempindədir. Dünyanı təhdid edir. Amerika Birleşmiş Ştatlarını təhdid edir. Regionu təhdid edir, insanlığı təhdid edir, bəşəriyyəti təhdid edir. Buyurun, zəhmət olmasa. Salam bəy, təşəkkür edirəm və təbii ki, gecənin bu zamanı olsa da təbii ki, bu bəlkə də zamansız bir zaman olsa belə de, amma hesab edirəm ki, dünya elə bir savaş içərisindədir ki, dünyada elə siyasi və hərbi bir oyunlar gelir ki, insanlarımız zamanda da elə gecəylə gündüzü də qarışdırıblar. Çünki elə gecəylə gündüzü qarışdırmaqda da hər kəsin bir haqqı var. Gecə gündüzün, gündüz gecənin zərərinə mi, xeyrinə mi olacaq sual hər kəsi düşündürür. Və belə bir gecədə mən soydaşlarımız öncə bütün bəşəriyyət insanlarına öz saygılarımı, sevgilərimi bildirirəm, onları salamlayıram. Və təbii ki, bugün bizlər həm də artıq Azərbaycanlı deyilik biz. Yer kürəsinin övladlarıyıq deyə bilərik. Çünki yer kürəsinə bir təhlükə var. Bəşər övladlarının hamısına bütünlükdə böyük bir təhlükə var. Biz de onlardan bugün biriyik. Bugün bəşəriyyətin... Buyurun Ruslan Bey. Bahandar Bey, üzr istəyirəm. Son dəqiqə xəbəri gəldi. Xarkovdan nüvə partlayışına oxşayan partlayış baş verib. Mən onu rejissorumuza göndərdim. Onu xahiş edirəm tez efirə versin. Ona baxaq, siz de baxın, görün ondan nə gözünüz su içir. Oldu, Qəribə bir onu partlayış. Nüvə partlayışına oxşayan. hazırlasınlar ve tabii ki Aha. biz bugün ümumi bir tehlikenin altındayız. Bu tehlike birgə direnişimiz şərtdir. Bugün bu tehlikeye karşı direnmemek bəşəriyyətin məhvi ve aynı zamanda ben derdim ki bu bəşəriyyətin sonu olardı. Çünkü böyle bir güc karşısında yeniden güc, dünyanın dizayn edilmesi, bəşəriyyətin eybəcər bir vəziyyətdə olması, ben derdim ki, belki de insanlıktan eser eləmət kalmayan bir durumu yaranması ola bilər. Bu baxımdan bütün insanlık bu savaşa, bu mürtəci siyasətə karşı ortak direniş göstermelidir. Ve tabii ki ilk olarak Azerbaycan ve Türk devletleri de bu savaşa münasibette elə bir mövqe sergilemeli ki, bundan arası bir üçüncü taraf bize karşı yararlanabilmesin.
Çünkü bugün Rusya karşı direnen güclər varsa da, bu direniş siyasetinde Türk devletlerini, özellikle Azerbaycan'ı ve Türkiye'ni bu siyasetin içerisinde farklı yöne çekmek isteyip, ezdirmek isteyen güvvelerin de olduğunu biz görürüz. Biz de öyle bir siyaset yürütmeliyiz ki, bu dünyanın bu değişim noktasında, değişim prosesinde devletimize ve bütünlükte milletimize zarar değmesin ve biz bu prosesten tabii ki zarar çekmeden çıkalım. Ben tabii ki düşünürüm ki zararsız insan ve millet olmayacak, devlet olmayacak ama biz az zararından çıkmaya çalışmalıyız ki büyük bir felaket bizden uzak olsun. Onun için de biz daha çok emosiyalar üzerinden değil, duygular üzerinden değil, aynı zamanda duygularla düşüncelerimizin ortaklaşmış bir merhalesinde, uzlaşmasında hareket etmeye bacarmalıyız ki, biz hem milletimizi, devletimizi korumakla, bugün şer kuvvetine karşı, Putler Rusyasına karşı direnişte birce mövqe nümayiş ettirerek ve beşeriyetin bu bölgeden çıkmasında, uzaklaşmasında yakından iştirak edeceğiz. Buyurun Ruslan Bey. Teşekkür ederim Cihanda Bey. Çok heyecanlı bir haberdi. Çok dəhşət verici görüntülərdi. Mən o görüntüləri verilişə başlayanda siz sözümüz başlayan kimi mənə göndərdilər. Mən ona baxdım. İndi efir rejissoruna göndərmişəm. Yəqin ki efir rejissorumuz onu yaxın saniyələrdə... Ruslan Bey, bugün Rusya açıqlama vermişdi ki, bütün yaşayış məntəqələrindən, daha doğrusu hədəf məntəqələrindən dinc əhalinin uzaqlaşması haqqında açıqlama vermişdi. Və təbii ki, hərbi ekspertlərin verdiyi rəyə görə bu daha çox ona hədəflənmişdi ki, Rusiya böyük bir saldırıları hazırlayır. Uzaq mənzilli raketlərin, füzələrin atılması gözlənilir. Və əsasən böyük şəhərləri darmadağın etmək Rusiyanın artıq hədəfindədir. Və bu bəyanatı da əslində verməklə belə bir niyyət göstərmişdi ki, mən Cuva dinc əhalini qırmaq niyyətində deyiləm. Dinc əhalini qırmırsan, dinc şəhərləri dağıdırsan. Dinc şəhərləri dağıtmağın özü də böyük bir bəşəri cinayətdir. İnsanları açsız qoymaq da bəşəri cinayətdir. Təbiətin özünü darmadağın etmək də böyük bir ekoloji cinayətdir. Sən bütün bunlarla təbiətə, insanlığa qarşı bir mücadilənin içərisindəsən ki, nə danışırsan sənin əleyhinə yönəlir. Sənin danışıqların bugün her an adımında seni mahkemeler karşısında Hitler'den daha acınacaqlı bir duruma getirip çıxaracaq bir siyaset aparır. Budur bugün ki Rusya başta Putin ve onun Putlerizm'e xidmət edən əskərlərinin bəşəriyyətə verdiği tövbə. Belə bir durumda təbii ki bunlar her cürə silahlardan istifadə edə bilərlər. Məncə yayın hazırlandı, yoxsa hələ qalır o. Nəsə bir texnik problem var, yəqin ki... Dostum, o hazır olanda bir gəz izləyərik, Ruslan bəy. Təbii ki, bugün biz Azərbaycan olaraq bu prosesdə Türkiyənin siyasətini paralel yürüdülməsində bir gəz iştirak etmək bizim əsas hədəfimiz, məqsədimiz olmaqla yanaşı, biz hadisələri Azərbaycan kontekstindədir. Türk dövlətlərinin birliyi və Türkiyə-Azərbaycan birliyində götürülməli və eyni zamanda Putlerin yaxın dostu Xamneyinin də siyasətini biz arzıl izləməliyik ki, bölgəmizdə baş verən proses Xamneyizmin hakim olduğu bir ölkə Azərbaycandan başqa bir şey deyil. Biz bu prosesləri həm də bu günlərdə qonşuluqda olan faşist qurum və quruluşların da nə addımlar atacağını, nələr düşündüyünü də izləməliyik ki, proseslərə doğru və düzgün adekvat cavab verə bilək. Ona görə Ruslan bəy, təbii ki, son saatlarda, son günlərdə və yarınlarda dünya bütün bu suallara cavab verməklə yanaşı, biz eyni zamanda bugün əzilən bir Ukraynanın, Ukraynanı əzən bir Rusiyanı görürüksə, biz Ukraynanı əzdirənləri də biz doğru və düzgün dəyərləndirməyə bacarmalıyıq ki, Azərbaycan əzdirənlərin yanında da yer almasın. Əzdirənlər də əzənlər qədər bugün cinayətdə ortaqdırlar, məsuldurlar.
Və təbii ki, əzdirənlər həm də Azərbaycanı da yerikəsi əzdirə bilərlər. Və biz də bu baxımdan elə bir siyasət yürütməliyik ki, cinayətin ortaqlarını doğru göstərə bilək. Bu bizim öncülüyümüz olacaq. Təşəkkür edirəm Cahandar bəy, biz mütləq sizin bu maraqlı söhbətinizə qayıdacağıq. Dəyərli izləyicilərimiz, Ukrayna Telegram kanallarının yaydığı bir məlumatda hal-hazırda Xarkovda çox qəribə bir partlayışın baş verdiyi bildirilir. İndi bu qəribə partlayışın nə olduğunu indi mən xahiş eləyəcəm versinlər efirə. Bundan əvvəl yəni bir qədər bəyənin ki, daha çox insan bundan xəbərdar olsun və xahiş edirəm bilən insanlar yazsın, Cahandar bəy də baxsın görək bu nə partlayışdır belə. Это ж ленточка уже где-то. Твою мать. Это ж ленточка уже где-то. Твою мать. Gördüğünüz şu dalgası da oldu. Tabii ki bu yüksek gücə malik ballistik bir silahdır. Bəlkə də İskəndərin üstündə olan. Verin, Zahandar bəy danışdığınızdan kənarda görsənsin. Bəlkə də bu İskəndər M-dən də və daha üstün bir uzaq mənzilli silaha bənzir, amma nüvə silahı deyil. Amma o göbələk sanki formalaşır, sanki o belə nüvə partlayışına oxşur, o göbələk formalaşır. Yox, güclü bir, təbii ki, böyük bir həcmə malik raketdir, amma bu nüvə silahı deyil. Yəni, bu bir gerçəkdir ki, atılan bu silah nüvə silahına, nükleer silahına bənzəmir. Amma güclü bir bu füzədir. Olduqca güclü bir füzədir. Görünür, həm də uzaq məsafədən atılıb. Bəlkə də bu füzə 1200 kilometr uzaqdan, hardasa bəlkə də Sibiryadan atılan bir füzəyə bənzəyir ki, o füzə gəlib Xarkov şəhərinə düşüb, elə deyilmi? Bəli, burada izləyicilər yazırlar ki, silah ambarıdır. Bir çox izləyicilərimiz yazırlar ki, qaz boru kəmərinin keçdiyi yerlərdir. Yəni, vakum bombasıdır. İnsanların, yəni, vakum bombası onu atılır. Hərbi cinayət onu da bilirsiniz, davam edir. Rusiya bugün sınır tanımır vəhşilikdə. Qadağan olunmuş bütün silahlardan istifadə edir. Dinc əhaliyə qarşı olduqca bütün konvensiyalarla qadağan olunmuş silahlardan istifadə olunur və kütləvi insan qırğınına gətirəcək bir savaş gedir. Bu gün artıq Rusiya dövlət yekilləri Adanzəyə qədər bu savaşı, bu cinayətin iştirakçılarıdır və təbii ki, bu cinayətlərinə görə də cavab verməli olacaqlar. Və təbii ki, bilirsiniz, bu Rusiyanın hərbi texnikaların üstünə bir Z hərfi də yazılıb. Mən hesab edirəm ki, bu Z alfabədə, ABC-mizdə sonuncu hərifdir. Bu, ondan xəbər verir ki, Rusiya Putin demək istəyir ki, biz son nəfərə qədər öləcəyik. Amma Cahandar bəy, elə o xəstə, deyəsən, son nəfəsə qədər ölmək istəmir axı. Çünki bu günləri çox maraqlı bir fakt da var, onu da sizin diqqətinizə çatdırım. Demək, Ukraynaya təcavüz edən Rusiya ordusunun tərkibində əsasən Qafqaz xalqları vuruşur və əsir düşənlərdən də siz diqqət göstərsəniz, hörmətli Cahandar bəy, dəyərli izləyicilərimiz. Görərsiniz ki, qara saçlıdırlar, qıyıq gözlüdürlər, bunlar çeçenlərdirlər, bunlar inquşlardırlar, bunlar dağıstanlılardırlar, bunlar Qafqaz xalqlarıdırlar. Yəni bu adam sırf Qafqaz xalqlarını aparıb orada, necə deyərlər, qırğına verir, rəsmən qırğına verir və hələ görünür ki, o rusların, etnik olaraq rusların özünü ora aparmağa, orada qırdırmağa hələ ki, necə deyərlər, taymaq götürüb, hələ ki, gözləyir nəyisə. Yəni, orada ölənlər belə Ruslan, bir növ desə, elə Qafqaz xalqlarıdırlar həqiqətən. Bununla nə demək istəyir, o nə eləmək istəyir? Etnik olaraq Qafqaz xalqlarını azalmaq mı istəyir? Süni olaraq Rusiyalı rusların orada azalmasını mı qarşısını almaq istəyir? Yəni, nə eləmək istəyir bununla bu? Ruslan bəy, bilirsiniz, Putin və onun çevrəsi bilir ki, Rus millətinin gəncləri savaşan tiplər deyil. Və bu bir səbəb, digər bir səbəbdən o Rus millətinin özünü deyil, Rusçuluğa xidmət edənləri daha çox bu savaşda kullanır, istifadə edir. Qafqaz xalqları deyəndə təbii ki, əsas bugün Kukla və Putinin
əlində oyuncaq olan Kadirovun ora cəlb etdiyi əskərlərdən, insanlardan söhbət gedir. Onlar boy buxunlarına, qaşlarının qara, saçlarının qara olmasına baxmayın. Onlar savaşan tiplər deyil. Herhalde onlar saunalarda böyümüş və Kadirov tərəfindən yedizdirilib çilmiş adamlardır. Onlardan da savaşçı çıxmaz. Onların, bu adamların da savaşacağına heç kim inanmasın. Bunlar ət parçalarıdır. Göndərilib oraya onları tamamilə doğrasınlar. Və bunlar da heç o savaşa girməzlər. Çoxsu mən herhalde düşünürəm qaçacaqlar. Amma onu da bilək, dəqiq bilməli ki, bu Şoygu, Tuva türküdür, atası, anası Rusdur, müdafiə naziri. O müdafiə naziri olandan sonra Rusiyanın özel qüvvətlərini, xüsusilə təyinatlı qüvvələrin böyük əksəriyyətini Sibir türklərindən ibarət olan qruplardan yarada bilib. Çünki onun bizi türk millətinin savaşçı olduğunu onlar bilirlər. Bugün Prezident Putin'in ətrafının bütün silahlı qüvvətləri, çevik qüvvələri, təhlükəsizlik qüvvələrinin əməliyyat qruplarının hamısı Sibir türklərindən ibarət toplanmış insanlardır. O yüzden de görünür Putin bu savaşta hem kankası ve elinde gezdirdiği Kadirov'un oraya gönderdiği güvveleri ve Şoygu'nun hazırlığı Sibir Türklerinden ibaret kusi təyinatları gönderip oraya. Bu da ona haber verir ki Putin özünün en profesyonel hərbi birliklerini artık savaşa gönderip. Ehtiyatta bunun güvveleri kalmıyor. Wagner qüvvələri var, bilirsiniz. O qüvvələr belə savaşda iştirak edir və bu savaşda Wagner qüvvələrinin böyük əksəriyyəti darmadağın edilib. Bu da təbii ki, bizlərə tam düşünməyə əsas verir ki, Rusiyanın əsas hərbi gücləri, çevik hərbi qüvvələri meydanda, hamısı meydandadır və bu qüvvələr getdikcə tənəzzül uğruyur. Rusiyanın quru qoşunları içərisində, əskəri birlikləri içərisində savaşacaq qüvvələrinin bir həftə belə davam edərsə qalmayacağını biz düşünməliyik və getdikcə Rusiya hərbçilərinin savaş ruhunun tamamilə qırılmasının şahidi olacaq. Təşəkkür edirik Cahandar bəy, hörmətli izləyicilərimiz yayımızı bəyənməkdə paylaşmaqda olun ki, daha geniş auditoriya çata bilsin burada səslənən fikirlər, təhlillər, ittihamlar və iddialar. Cahandar bəy, mən bir məsələyə toxunmaq istəyirəm. Bizdə təəssüf doğurur, açığı, necə deyirlər, bizim qardaş Türkiyəmizlə bağlıdır. Şəxsən mənim özümdə təəssüf doğurur, ne bilmirəm, bəlkə hansısa bir yatan məqam var, onu siz açılığa çıxardarsınız. Deməli, Türkiyə, Çin, Argentina və Meksika Rusiyaya qarşı tətbiq edilən sanksiyalara qoşulmayacaqlarını bildiriblər. Amma Rusiyanı açıq şəkildə dəstəkləyən də ölkələr var. Çox şükür ki, bu adın çəkdiyim ölkələr deyil. Bu ölkələr içində Belarus, Şimali Koreya, o məşhur Şimali Koreya, Kim Chen In, İran, bizim bu bədxalq qonşularımız. Hər dəfə siz şarlatan deyəndə mən yadıma İran düşür. Yenə də Çin var. Nikaragua var, Banan Respublikası, Suriya var, özü var, adı yoxdur, adı var daha doğrusu özü yoxdur, Hindistan var, Kuba var, Birləşmiş Ərəb Əmirlikləri var, Qırğızistan var və Venezuela var. Bax, bu isimlər sizə nə deyir? Xüsusilə də Türkiyənin niyə görə sanksiyaya qoşulmaması mənim üçün şəxsən maraqlıdır. Türkiyə bilirsiniz, bu iqtisadi sanksiyalara qoşulmaqdan hər halda söhbət gedir. Çünki bu iqtisadi embargonun ayrı-ayrı qadağaların qoyulmasından burada bu dəqiqə söhbət gedir. Qadağaları da qoyan ölkə əsasən Avropa Birliyidir. Bu qadağa gətirən Amerikadır və eyni zamanda İngiltərədir ki, bu prosesdə iştirak edir. Rusiya, Türkiyədə bilirsiniz, Amerikanın Türkiyə üzərində bir oyunu olduğunu hər kəs görür. Avropanın da Türkiyə üzərində bir oyunu var. Mən söhbətimin əvvəlində bildirdim ki, Avropanın aparıcı Almanya, Fransa kimi dövlətləri və Amerika başda olmaqla bu prosesdə Ukraynanın aparılır, Türkiyənin tərəf olmasını və savaşın iştirakçısı olmasını çox arzuluyurdu ki, Ukrayna əzdirildi halda Türkiyəni də əzdirsinlər və Türkiyəni zəif duruma salsınlar.
Bunu bütün bunları nəzərə alaraq təbii ki, Türkiyə tutduğu mövqe 2. Dünya Savaşında da Türkiyəni qorumaq və təbii ki, qırğınların iştirakçısı olmamaq haqqın, ədalətin də müdafiə olunmasına birbaşa iştirak etməkdir. Eyni zamanda bilirsiniz ki, bugün Türkiyənin puaları Ukraynada uçur. Amerikanın puaları var mı orada? Yox. Və siz dediğiniz o kəskin sanksiya tətbiq edən Almanya Ukraynaya silah satmağı qadağa qoymuşdu. Fransa ümumiyyətlə oyunun içərisində oyunbazlıqdan başqa bir işinə məşğul olmur. Tək bugün İngiltərə idi ki, sözün açıq deyib Ukraynaya açıq dəstək verirdi. Bu baxımdan da Ukraynanın insanları bugün daha Almanya'dan, Amerika'dan, Fransa'dan sanksiya tətbiq edən bütün dövlətlərdən daha çox Türkiyə rəğbət bəsləyir. Yəqin bunun bir nədəni var. Bu baxımdan da Türkiyə təbii ki təcavüzkarlərə qarşıdır, işğala qarşıdır. Türkiyə insanlığı darmadağın etmək istəyən, haqqa qarşı çıxan böyük şarlatana qarşıdır. Bu baxımdan Türkiyənin bugünkü mövqeyini doğru və düzgün dəyərləndirmək lazımdır. Türkiyə Amerikanın oxunda fırlanan dövlət deyil. Türkiyə Fransa və Almaniyanın oxunda fırlanan dövlət deyil. Türkiyə öz mövqeyi var. Almanya və Amerika bu prosesdə doğru və düzgün mövqe seçmək, sərgiləmək istəyirlərsə, prosesin gedişatında Türkiyəni prosesə qoşmaq deyil, Türkiyə ilə danışıqlara başlamalıdırlar. Prosesin sonucunda, ortasında, başlanğıcında nə olacağını Türkiyə ilə bölüşməlidirlər. Bağlı qapılar arxasında verdikləri qərarlara Türkiyəni cəlb edə bilməzlər. Amma bugün Türkiyə öz mövqəsini və iradəsini ortaya qoyaraq Mərkəzi Asiya Türk Cumhuriyyətlərinin bu prosesə Rusiyanın yanında yer almamasının təminatçısıdır. Azərbaycanla birgə Ukrayna savaşında Ukraynanın xalqının və dövlətinin yanındadır. İstər iqtisadi cəhətdən, istəyir humanitar məsələlərdə və istər də hərbi sahədə tamamilə Ukraynaya dəstək verir ki, şər qüvvələr qalib gələnməsin. Türkiyə bu prosesdə ən mütərəqqi mövqə tutan və qışqırdıcı Amerikanın və Avropa Birliyi kimi aparıcı Almanya dövlətinin, Fransa kimi dövlətlərində oyununa gəlməyən bir dövlətdir. Bugün bizlər oyuna gəlməyən dövlətləriyik. Məhz bu baxımdan da mən dedim ki, bugün üç tərəf var. Əzən tərəf, əzilən tərəf, əzdirən tərəf. Türkiyə nə əzəndir, nə əzilən olmaq istəyir, nə də əzdirən olmaq istəyir. Türkiyə bəşəriyyətin qorxunç və pisliklərdən qurtarması uğrunda bir mübarizədədir ki, Azərbaycan da Türkiyənin yanındadır. Təşəkkür edirəm Cahandar bəy. Deməli, mən sanksiyalara qoşulmayan ölkələr yox. Sırf birbaşa olaraq siyasi bəyanat verib Rusiyanı dəstəkləyən ölkələrin adlarını sadaladım. Nikaragua, Venezuela, Birləşmiş Ərəb Əmirlikləri. Yox, Türkiyə siz öncə dediniz ki, bəli, qoşulmuyor. Bəli. Sanksiyalara, yani oradan mən danışdım. Ama təbii ki, bugün Rusiyanın mövqeyini dəstəkləyən sizin sadaladığınız dövlətsə, təbii ki, Rusiyadan geri qalmır. Rus şər gücünün yanında şər olan güclərdir ki, təbii ki, bu proseslər sonucu onların da sıfırlanmasına gətirəcək. Qonşu Tehran da təbii ki, bugün gözləyir və eyni zamanda milyonlarla, yüz milyonlarla insanların bütün haqq və hüquqlarından məhrum edən və insanlığa qarşı o Rusiyadan daha təhlükəli olan Çin də hədəfə gəlir ki, növbəti mərhələ bunlarındır. Bunlar bunu gözəl başa düşürlər. Bugün Rusiyanın yanında bu və ya digər formada yer alırlar ki, dalğa, tufan onlara gec çata bilsin. Onun da onların da bugünkü durumunu onların taleyi kimi təbii və doğal qəbul etmək lazımdır. Demək, Cahandar bəy, mən nə demək istəyirdim? Siz Tehrana toxundunuz. Baxın, deməli bu Tehran rejiminin dəstəklədiyi Hizbullah deyilən bir terror təşkilatı var. Həmin bu terror təşkilatının da bir rəhbəri var, Həsən Nəsrullah. Bu Həsən Nəsrullahın bir bəyanatı var. Mən onu sizin diqqətinizə çatdırmaq istəyirəm və izləyicilərimizin diqqətinə çatdırmaq istəyirəm. Vəziyyətin bu yerə çatmasına səbəb ABŞ-dır. Rusiyanı əsəbləşdirdiniz.
Rusiya öz sərhədlərini və milli təhlükəsizliyini qorumaq haqqına sahibdir. Ukraynada baş verənlər ABŞ-a bel bağlayanlar üçün bir dərs olsun. İndi mən bir qədər utanıram. Niyə utanıram? Bəzən mən də Qərbin qətiyyətsiz addımlarını tənqid edirəm, amma Həsən Nəsrullahla eyni mövqedə olmaq, müəyyən yerdə kəsişmək həqiqətən də biraz utanc doğurur. Bilirsiniz, Cahandar bəy, niyə belə təşvişə düşüblər, əl-ayağa düşüblər bunlar? Bilirsiniz, Ruslan bəy, bugün İranın rəsmilərinin və eyni zamanda Hizbullahın rəhbərliyinin verdiyi açıqlamalar %100 üstə düşür. İran bilirsiniz ki Amerika ilə üz-üzə gələn və Amerika dövlətini böyük şər qüvvəsi adlandıran İsrail ilə bir də yerdə İranın ən böyük düşmənləri adlandıran bir dövlətdir. Əslində dövlət deyil, bir projedir. Bu proje təbii ki özünün varlığını Rusiya kimi şər qüvvələrdən alır. O yaşamını onun gücündə görür. Bilir ki, Rusiya gedəndən sonra Tehranın yaşaması 15 gün çəkə bilər. Təbii ki, onların da bugün belə bir bəyanat verməsini biz onların yaşamaq uğrunda mübarizəsi kimi dəyərləndirməliyik və eyni zamanda onu da bildirməliyik ki, bugün hələ Ukrayna Amerikanın yanında yer almayıb. Nə də Amerika Ukraynanın yanında yer almayıb. Amerika Ukraynanın yanında yer alsaydı, ən azından Ukraynanın hava savunma sistemini qurardı. Bugünkü uzaq mənzilli, orta mənzilli füzələrin partladılmasına imkan verməzdi. Necə ki, Türkiyə çəkinmədən özünün pualarını Ukraynaya verə bildisə, yəqin ki, Ukraynanın müharibədən öncədən də hava savunma sistemini Amerika qura bilərdi, yardımcı ola bilərdi. Eyni zamanda digər NATO dövlətləri bunu edə bilərdilər. Bu, ona görə biz bugün açıqca deyə bilərik ki, Candar bəy? Hə, tamam, nəsə səsdə problem yaranıb. Dəyərli izləyicilərimiz, yayımız davam etməkdədir. Siz yayımı maksimum bəyənməyə və paylaşmağa olun. Mən sizə son dəqiqə xəbərlərini çatdırım, hörmətli izləyicilərimiz. Candar bəy yenidən yayıma qaydana kimi. Demək, hörmətli izləyicilərimiz, son dəqiqə xəbərinə görə ballistik raketlə vurulmasından sonra Xarkovda böyük dağıntılar var və bu dağıntılar nəticəsində böyük yanğınlar da baş verib. Yanğınlar nəticəsində bir yanğın söndürənin qızın, bir gənc qızın həyatını necə xilas eləməsi görüntüləri yayımlanıb. Mən onu efir rejissorumuza göndərdim. Xahiş edirəm, efir rejissorumuz onu yubanmadan efirə versin. Digər bir xəbər isə Almaniya kütləvi informasiya vasitələrindən gəlib. Almaniya kütləvi informasiya vasitələri bildirir ki, Vladimir Putin bugün birbaşa Kiyevə hücum əmri verib. Cahandar bəy tam məqamında gəldi. Cahandar bəy, baxın, Vladimir Putin, Almaniya kütləvi informasiya vasitələri xəbər verir ki, Vladimir Putin bugün, bu gecə bütün qüvvə ilə, bütün raketlərlə, bütün bombalarla, bütün təyyarələrlə, bütün quru qoşunları ilə Kiyevə hücum əmri verib. Sizcə bu gecə Kiyevi, Ukraynanı nə gözləyir? Bu ilkin fikrimizi tamamladı, yəqin ki o fikirə gələcək müzakirəmizdə. Əlbəttə. Amma anında bu suala belə cavab verim ki, bugün biz yalnız özümüzün fəhmlərimizi söyləyə bilərik. O bugün meydanı, yəni hərb meydanını dərk elədiyimiz qədər müxtəlif fikirlər səsləndirə bilərik. Həqiqət olmaya bilər. Amma mən düşündüyüm qədər bugün Putinin bütün bombaları Kiyevdə Ukrayna xalqının iradəsini qıra bilməyəcək. Bu gecə Kiyev qalib gələcək. Bu gecə Kiyev Ukrayna xalqının və Ukrayna dövlətinin əlində olacaq və müdafiəsində kəskin bir müqavimət və mübarizə əzmi göstərəcək ki, bu da Putinlerin siyasətini iflaça uğramasının, mən dərdim ki, tam belə qırılma mərhələsi kimi dəyərləndiriləcək ki, bu da getdikcə Rusiyanın enişə doğru getdiyini tamamilə sərgiləyən iş olacaq və bu Rusiya üçün acınacaqlı bir dövrün başlanğıcı kimi də görünəcəkdir. Rusiya üçün açılacaqlı dövr
Görünür ki, bəy, siz doğru qeyd edirsiniz, zaten başlamış görünməkdədir. Deməli, son olarak, son haberli olarak mən sizin yeniden diqqətinizə çatdırım. Cahandar bəy danışdıqca, təhlillər elədikcə, fikirlərini səsləndirəcəm. Mən də burada haberlere baxıram ki, sizə son haberleri verim. Demek ki, Ukrayna'nın Müdafiye Nazirinin bir açıklaması var. Fake haberlere inanmayın. Kiev tam nəzarətdədir. Bakın, bir taraftan Kiev'e hücum emri verir, diğer taraftan Kiev'in tam işgal olunduğu haberin yayılır. Bakın, bu dezinformasiya meselesi Azerbaycan'da da olmuştu. Sırf bir müharibə. Herhalde Ruslan Bey'in sesinde problem yarandı. Ben böyle başa düşürüm. Aha, yok yok, her şey qaydasındadır. Buyur Kısa Bey. bir kesinlik oldu. Dert bilirsiniz nədir? Bu günləri Ukraynada müharibə getdiği bir vaxtda, bombaların, raketlerin patladığı bir vaxtda Ukraynada Elon Musk kosmosdan internet verib. Və Azərbaycandakı internetdə mən bayaq orada sürətə baxdım, 10 dəfə güclüdür. Azərbaycanda isə şükür Allah her şey sabitliyidir, sarmalçılıqla, ama biz her zaman internetdən əziyyət çəkirik. İnternetin sürətindən əziyyət çəkirik. Bəli, Cahandar Bey, bak, bu fake news'a, dezinformasiyalara Rusiyanın ənənəvi siyasətidir bu. Salavyovlarla aparır, Azərbaycanda da onların təbliğat maşınlarının ayaqları var, onlarla birlikdə aparır. Bak, buna karşı Azərbaycan cəmiyyəti olarak, ümumiyyətlə, sivil, demokratik insanlar olarak necə mübarizə aparılmalıdır? Elbəttə, indi mübarizənin qızğın fazası Ukraynada gedir. Ama Azərbaycan tərəfdə də bir mübarizə gedir. Rusiya ilə bir mübarizədə. Bak, bu onların bu mexanizmlərinə, bu işləyən maşınına qarşı necə mübarizə aparılmalı? Ruslan Bey, bilirsiniz, bugün Azerbaycan hem Rusya informasiya məkanındadır, hem de dünyanın, Türkiye'nin ve Ukrayna'nın deki informasiyalarının məkanında olan bir ülkedir. Təəssüflər olsun ki, Azerbaycan'da vaxtilə mən bəzi adamların bu savaş dövrü istəmirəm ama adlarını çəkim. Qurduqları informasiya yayın quruluşları daha çox çalışırlar ki, Rusiyanın fake bir informasiyalarını Azərbaycan cəmiyyətinə sırısınlar. Azərbaycanda bir fikir bulanıqlığı yaratsınlar. Biz onu şahidi oluruq, görürük. Siz bunu daha çox hissedirsiniz. Ve tabii ki biz sizin kimi televiziyalar, Azərbaycanın milli değerlerini koruyan informasiya ve yayın kuruluşları bugün doğru bir seçimidir. Siz daha çox Ukrayna'nın ve Qərbin, Türkiye'nin özellikle yaydığı bilgilere üstünlük verirsiniz. Hatta fake informasiyalar olanda onu da deyip onun karşılığının da gerçek karşılığında ne olduğunu ortaya koyabilirsiniz. Bu da Çok tabii sağ ki olun. informasiya kirliliğinin karşısını alır. Ben hesap ederim ki mesele sizin tuttuğunuz bu yol doğru yoldu. Kirli informasiyalarında ne olduğunu dile getirmek lazımdı. Gerçeğinde ne olduğunu söylemek lazımdı ki insanlarımız fikir birliğinin formalaşmasında bu cüre yayılan informasiyalara doğru ve düzgün kıymet verebilsinler. Bu bizim için de çok vaciptir. Çünkü savaş öyle bir merhalesindedir ki, bu merhale informasiya muharebesi, bugün hibrit savaş, tək açacak savaş Ukrayna'da gitmiş ki, aynı zamanda Rusya, Azerbaycan'a ve dünya devletlerine hem de bir hibrit savaşın içerisindedir. Aynı zamanda siber saldırılar içerisindedir. Buna biz bütövlükdə dünya millətləri olarak direniş göstermeye bacarmalıyıq ki, bu savaşın etkilerine karşı umum milli fikrin formalaşmasında da sağlam düşünce milletin gelecek taleyinin rol oynamasında müstəsna yeri olsun. Buna biz çalışmalıyıq. Ona göre de görürsünüz siz her saat hem haberler verirsiniz, aynı zamanda canlı yayınlara çıkırsınız. Bunlar çok doğru ve düzgün bir mövqedir. Mən hesab edirəm ki, bütün yayın quruluşlarımız sizin bu təcrübənizdən istifadə etməlidir. Ama zamanında Azərbaycanda qurulmuş təxribat maşınasının da bu savaştan sonra hamısı cəzalanacaq. Ona da heç kimin şübhəsi olmasın. Teşekkür ederim Cahandar Bey. Cahandar Bey, Rusya iqtisadi, necə deyirlər, iqtisadi fəlakətlərlə qarşı qarşıyadır. Ama eyni zamanda baş veren müharibə dünya bazarında neftin de qiymətini artırır. Düzü, bu sual bir qədər iqtisadi yönlü sual olacaq. Hal-hazırda 106 doları bir qədər keçib neftin qiyməti. Azərbaycan neftinin qiyməti de 105 dollardır. Bildiğiniz kimi Rusiyada bu Swift sisteminden 80% kənarlaşdırılıb.
Qalıb 20%. İnşallah yaxın günlərdə o 20% məsələsi də həll olar. Rusiyanın ama neft satışı devam edir. Qaz satışı da devam edir. Ağır sanksiyalara baxmayaraq. İndi bu, mən istəyərdim ki, bu izləyicilərimiz üçün, bizim üçün deyəsiniz, bu mexanizm necə olacaq? Bu pulu necə alacaq? Bəlkə heç qazın da, neftin də alacaqlar, pulun verməyəcəklər. Necə ki, vaxtıyla bu İranın başına oyunları açırdılar ki, elə düz də eləyirdilər, açırdılar. Onun neftini alırdılar, qazını alırdılar. Daha doğrusu neftini alırdılar, ama pulunu vermirdilər. Bu siz dediniz %20 Swift çalışır. Bu elə ondan xəbər verir ki, təqribən bu bir gerçəkdir ki, bu Swift'in 20%-ından neft qaz satışından gələn gəlir, Rusiya ondan yararlanır. %100 ona Swift'in qadağan olunması tətbiq olunmuyor. Neft qazı da bilirsiniz ən çox alan ölkələr Avropa ölkələridir. Bugün sanksiyalar tətbiq edən ölkələrdir. Öz maraqları üçün görürsünüz. Özlərin iqtisadi cəhətdən daha çox zərər çəkməmələri üçün Swift-də də bir de ki özləri üçün pay ayırıblar ki özləri zərər çəkməsin. Ama bugün Ukrayna xalqı meydanda həm fiziki baxımdan bütün savaşın bütün ağır acılarını yaşayır. İqtisadi cəhətdən darmadağın edilir, evləri dağılır, yurtları dağılır. Ama bunlar eyni zamanda özlərinin gözəl həyatlarını düşünürlər ki necə etsinlər ki, həm də o gözəl həyat bunlar, o gözəl həyat bunlar üçün davamlı yaşam olsun. Bu baxımdan da mən düşünürəm ki, Avropa səmiyyətini tam ortaya qoymalıdır. %100 Swift dayanmalıdır, dayandırılmalıdır Swift əməliyyatı və Rusiyadan qaz və neft dəki ixracatını da dayandırmalıdırlar. Bu, onların en büyük xidmətlərindən biri olar. Səmiyyətə dəvət eləmək lazımdır bugün Avropanı. Necə ki, müharibənin başlanmasına səbəb olan Avropa ağız birliyinə gələ bilmədiklərinə görə baş verdi. Öz aralarında Rusiya ilə iqtisadi ilişkilərinə görə Rusiyanı gücləndirdilər, Ukraynanı əzdirdilər. Bugün de düşünmesinler ki, bu savaşın sonunda onlar qəhrəman elan olunacaqlar. Onlar da Rusiya qədər öz günahlarının cəzalarını çəkməlidirlər. Əzdirən qüvvələr, əzən qüvvə ilə birlikdə özləri hansı günaha daşıyırsa, o günahı da onlar daşımalı olacaqlar. Bizim tələbimiz budur, insanlığın tələbi budur. Çünki bugün insanlığa qarşı böyük bir cinayət baş verirsə, orada Almanya, Fransa kimi Avropa dövlətlərinin, başda Amerikanın böyük rolu və xidməti var. Bugün de o davam edir. Bugün de Ukraynanın hava savunma sistemleri təmin olunmur. Bugün de kifayət qədər hərbi yardım göstərilmir. Bugün de insani yardım olduğu qədər göstərilmir. Bugün Ukraynanın yollarında Türkiye'nin Kızılayı görünür. Avropanın Kızıl Xaçı görünmür orada. Bunu da biz görürük. Bugün savaşan güclərin içərisində Türkiyənin bayraqları var. Almanya'nın ve Avropanın ve Amerika'nın hansı silahlı kuvvetlerini ve gücünü biz orada görebiliriz. Verdikleri Stranger'lar, xüsusilə tanklara karşı olan qumbar atanların biz meydanlarda etkileyici rolünü hələ də görə bilmirik. Kifayət qədər Ukrayna hərbi təchizata malik deyil. Bu Avropanın en büyük ayıbıdır. Bugün Zelenski Avropa Birliği'nin parlamentinde, Avropa parlamentinde danışanda ayağa durup bazıları ağlamaktansa Zelenski'nin o durumda olmamasına çalışmalıydılar. Zelenski'nin o duruma düşmesinin sebepçileri məhz o parlamentte oturanlardı. O parlamentte oturanların təmsil ettikleri dövlətlerdi ve onların başçılarıdır. Bunlar hakkında ciddi danışmak lazım. Ama götürüp Azerbaycan'da da ve diğer yerlerde de oyun oynamasınlar. Özlerinin kolonlarını burada dövlətlə milletin qarşı durmasına gətirməsinlər. Bugün bəzi qüvvələr qəhrəmanlıq eləməsinlər meydanlarda. Bugün Ukrayna xalqı və Ukrayna dövləti, özəlliklə Zelenski, Azərbaycan və Türkiyə ilə birgə davamlı olaraq Ukraynanın yanında olduğunu bildirərək, Azərbaycanda bəzi Almanya'nın, Fransa'nın, Amerika'nın olan qüvvələr Azərbaycanı sanki Rusiyanın yanında göstərməyə çalışırlar. Azərbaycanın imicinə zərbə vurmaq istəyirlər. Azərbaycan xalqından dövlətini üz üzə qoymaq istəyirlər. Bunları yığışdırmaq lazımdır. Bu dövlət bizimdir. Bu dövlətin acısı da bizim, ağrısı da bizimdir.
Artısı da bizimdir, eskiyi de bizimdir. Dövləti belə bir kritik bir mərhələdə, bir döngə mərhələsində kimlərə səzdirməyə kimin haqqı yoxdur. Özdə o qüvvələrə ki, o qüvvələr bu savaşın sularıdır. Rusya qədər bu savaşda məsuliyyət daşıyan qüvvələrdir. Onları Azərbaycan əzdirmək olmaz. Amerika hansı Amerikadır ki, onun parlamenti Azərbaycanı müzakirəyə çıxarsın ki, özü bu savaşda Ukrayna xalqının əzilməsinin birbaşa təşkilatçısı və iştirakçısıdır. Ona ilham verəndir. Amerika çox da Amerika deməsin. Bəşəriyyətə vurulan böyük zərbələrin arxasında Amerika durur. Ona görə də Ruslan bəy, bugün Azərbaycanın, Türkiyənin də bəzi ağzı göyçəklər adını hallandıranda doğru adlandırsınlar. Xüsusilə Türkiyədən danışanda ehtiyatlı olsunlar. Türkiyə Amerikanın oxunda fırlanan dövlət deyil. Avropa Birliyinin oxunda fırlanan bir dövlət deyil. O ayrı-ayrı dövlətlərlə qarşılıqlı üzərinə götürdüyü öhdəliklərə və insanlığa və bəşəriyyətə xidmət edən bir dövlətdir. Ona görə də öncə millətim, dövlətim prinsipləri bəşəriyyət üçün nə qədər xeyirlidirsə, o prinsiplərlə bir yaşamalıyıq. Dövlətimizə, millətimizi də insanlıq üçün qoruyub yaşatmağı da bacarmalıyıq. Budur bizim bu görevimiz. Budur Azərbaycan siyasətçilərinin görevi. Yoxsa fürsətçilik, arxadan zərbə vurma dövlətə və millətə zərərlidirsə, onun qarşısında durmaq lazımdır. Bugün biz Rus şovinizminə, faşizminə qarşı dirənişdə ayrı-ayrı qüvvələrin, dövlətin və millətin də ayrı-ayrı qollarının apardığı siyasətin qarşılıq harmoniyasına çalışmalıyıq. Biz bir millət olaraq faşizmin qarşısındayıq. Dövlətimiz də faşizmin yanında olmasına imkan verə bilmərik. Və eyni zamanda hansısa qüvvələrin, kolonların bugün Rusiya adından, Amerika adından Azərbaycan dövlətinin üstünə də gəlməyinə imkan verməli deyilik. Bugün Rus 5-ci kolonu nə qədər təhlükəlidirsə, bugün Amerika 5-ci kolonu da, Avropa Birliyinin 5-ci kolonu da Azərbaycan üçün bir o qədər təhlükəlidir. Biz bunları ayırmağı da, onların təhlükəli olduqlarının da dərəcəsini bilməyi bacarmalıyıq. Budur həqiqətimiz, Ruslan bəy. Təşəkkür edirəm Cahandar bəy. Cahandar bəy, bir sual. Bu günləri Rusiya səfirliyi qarşısında Azərbaycan Demokratiya və Rifah Partiyasının bir qrup fəalı piket keçirdilər. Və o piketdə nə hakimiyyət əleyhinə, nə hökumət əleyhinə heç bir şüar səslənmədi. Sadəcə olaraq Ukraynaya dəstək məqsədli Putin rədd ol şüarı səsləndi və o adamları saxladılar, ərazidən uzaqlaşdırdılar. Asaqqal adamlara, indi mən baxdım orada, biraz zor tətbiq elə bilməzdim, amma hər halda çox çoxlu şəkildə maşına ələşdirdilər, apardılar. Mən sual vermək istəyərdim sizə. Cahandar bəy, niyə axı Ramiz Mehdiyevdən sonra... Ruslan bəy, səsiniz dondu elə bil. Mən biraz diyaloq edeyim. Buyurun danışın. Niyə Ramiz Mehdiyevdən sonra hələ də hakim dairələrdə Putin rədd ol şüarı qızıqda olur? Niyə olur bunlar, Cahandar bəy? Ruslan bəy, Ukrayna səfirliyinin qarşısında 2 gün öncə xalqın könüllü olaraq Ukrayna dəstək aksiyasına mən hesab edirəm ki, hər hansı bir müdaxilə olmadı. Doğrudur mu? Xeyr, xeyr olmadı. Əksinə bu Ukrayna xalqında Azərbaycan xalqının onun yanında olmasına bir mesaj oldu və İndi Ukrayna aksiya davam edir. Orada sosial, yardım insanlar bəzi məişət şəbəkələrində Ukrayna sosial şəbəkələrində bu yüksək dəyərləndirdi və Azərbaycan dövləti də bundan məmnun oldu. Siz də gözəl bilirsiniz ki, bugün Rusiya 5-ci kolonu da hibrid savaşda Rusiyanın yanındadır. Azərbaycanı bu və ya digər formada əzdirmək istəyən qüvvələr az deyil. Ukraynaya biz dəstək aksiyası keçiririksə, xalqa qarşı hansı bir zorakılıq tədbiq olunmursa, biz bu aksiyanı davam etdirə bilərik, kültüsəklə də gedə bilərik, Ukrayna bayraqlarını hər yerdə dalğalandıra bilərik və bugünə kimi də Azərbaycan dövləti də Ukraynanın milli və dövlət maraqlarına qarşı hansı bir addım atmayıb, əksinə Rusiya ilə üz-üzə gələrək, onlara kifayət qədər yardım göstəriblər. Amma bugün marjinal qüvvələr, bugün Amerikanın oxunda fırlananlar Azərbaycanda toynatmasınlar. Bu cür aksiyaları təşkil eləməklə Azərbaycanın Ukraynanın əleyhinə olub Rusiyanın yanında olduğu obrazı yaratmasınlar.
Ayıbdır bu cürə siyasət yürütmək. Londonda oturursan, düyməni basırsan, 15-20-30 nəfəri qaldırırsan ayağa, Azərbaycanda güvə siyasətlə məşğul olursan. Sən kimin əlini oynayırsan, cənab? Açıq deyirəm mən bunu. Mən heç kimin əlini yuyan insan deyiləm. Mən hər kəsi gözlərinin üzünə deməyi bacaran adamam. Bugün Azərbaycanı kimin qarşısında sən əzdirmək istəyirsən? Bizə hörmət mi gətirir? Ukraynada yaşayan bir Azərbaycanı bugün savaşırsa, dövlətinlə millətinə qürur duyursa, bir Ukraynalı da gəlib deyirsiniz, sənin dövlətin bizi müdafiə edənləri belə də vurur. O bizim insanlarımızı ora şərəf mi gətirər? Siz kimin oyununu oynayırsınız? Bütün dünyada biz Ukraynanın yanında olduğumuzu nümayiş etdirməklə siz hansı oyunu oynamaq istəyirsiniz? Zoraki yolundan Azərbaycanın Rusun yanında olduğunu mu göstərmək istəyib? Öz Amerikadan dəstək mi qazanmaq istəyirsiniz? Marjinal qüvvələrin əlinə mi oynamaq istəyirsiniz? Siz demək istəyirsiniz ki, gəlin bunu əzək, məni gətir hakimiyyətə. Azərbaycanda heç kim hakimiyyətə gətirənməz. Azərbaycanda hakimiyyət xalqın iradəsi ilə formalaşar. Xalqın iradəsi ilə formalaşar. Hər hansı bir xarici güc Azərbaycanda siyasət formalaşdıra bilməz, heç kimi də hakimiyyətə gətirənməz. Ramiz Anverovçilərin dövrü keçdi. Azərbaycan millətinin, Azərbaycan dövlətinin, böyük türk millətinin iradəsinə söykənən siyasət Azərbaycanda qalib gələcək. Bugün Azərbaycan onun bu nəyəğına vermək heç kimə şərəf gətirməz. Budur Azərbaycan siyasəti. Mən kimisə mövqeyini müdafiə eləmək niyyətində deyiləm. Mən Rusiyaya əl uzadanların da əllərinin kəsilməsinin və eyni zamanda Londona da əl uzadanların əlinin kəsilməsinin, Macrona, eyni zamanda Schulz'a və Biden'a da əl uzadanların əlinin kəsilməsinin tərəfdarıyam. Bu millət hür və azad öz iradəsinlə siyasət qurmalıdır. Biz Amerikanın, Avropanın pisliklərinə şərik ola bilmərik və Rusiyanın anti-insani siyasətinin ortağı və şərik ola bilmərik. Biz bəşəriyyətə ədalət gətirən, insanlığın yanında olan böyük türk millətin iradəsindən qurulan bir dövlətdə yaşamağa haqq edirik. Bu millət İngilis dövlət milləti deyil, Rus milləti deyil, Alman milləti deyil, Fransız milləti deyil. Bu tarixdə böyük imperiyalar quran, dünyaya mədəniyyət gətirən böyük türk millətinin dövlətidir ki, o millətin dövləti özünü oxşamalıdır, Fransıza oxşamamalıdır, Almana oxşamamalıdır, İngilisə oxşamamalıdır, o özbəyöz türk olmalıdır. Yetər Azərbaycanı Rus ayağına verdilər, yetər Azərbaycanı İngilis ayağına verdilər. Azərbaycan öz olacaq, öz türk milli kimliyindən öz dövlətini quracaq. Türkiyə-Azərbaycan birliyi qalib gələcək. Bu birliyin qarşısına çıxan qüvvələr Rusiya qüvvələri kimi darmadağın olub əziləcəklər. Bunu da hər kəs bilsin. Fürsətçilikdən yararlanmağa çalışmasınlar. Buyurun Ruslan bəy. Əlbəttə, mən bildirim ki, mən sualı verməyə məqsədim, yəni qarşıdurma yatmaq deyildi, sadəcə olaraq cavab almaq. Mən qarşıdurmaya gələn adamam, o adamlarla ki, onlar qarşıdurmaya Azərbaycana aparır. Tamam bəy, mən istəyərdim ki, bizim qardaş ölkənin prezidentinin yardımcısı İbrahim Kalının bir açıqlaması var. Çox, necə deyirlər, tədirgin edici bir açıqlamadır, Canımdar bəy və hörmətli izləyicilərimiz. Mən istəyirəm bu açıqlamanı sizin diqqətinizə çatdıram. İbrahim Kalın deyib ki, karamsar olmaq istəmirəm, amma gördüyüm mənzərə çox da ümid verici deyil. Bu gecə və ya sabah, bu gecə və sabah yaşanacaqlar mənzərin çox necə də ürək açıcı olmadığını göstərir. Bilmirəm, bəlkə də İbrahim bəy nəsə bilir, Cahandar bəy bizim bilmədiyimiz deyil. Kiyevin düşməsini hər halda hiss edir ki, Amerika xəyanət içərisindədir. Avropa dövlətləri xəyanət içərisindədir. Ərəb boğazında axı Cahandar bəy, indi Türkiyə Amerika deyil, Avropa deyil, başqa ölkələr deyil. Yox, onları xəyanət içərisində olub, Ukrayna xalqına və dövlətinə yardım etmədiklərini bilirlər. Söz sahibi. Ona görə də Kalın deyir ki, Kiyev düşə bilər. Yəni, onun narazılığı bundan qaynaqlanır. Çünki Kiyevin düşməsini istəməyən Amerika və Avropa ən azından Ukraynanın və Kiyevin hava savunma sistemini təmin etməlidirlər. Niyə etmirlər? Bu cinayətkar qüvvələr hələ dünya dövlətləri üzərində Rusiyadan təhlükəli yeni bir terror dalğası əsdirirlər. Bəşəriyyətə hər ikisi zərər vurur. Biri əzir, biri əzdirir. Biri ona şərait yaradır. Biz hər ikisini pisləməli, bacarmalıyıq. Bugün Kalının da açıqlanması çox ehtimal ki, buna xidmət eləyir. Hələ müharibə başlamamış, Biden deyirdi ki, Kiyev alınacaq. Zelenskiyə deyirdi ki, sən Kiyevi tərk et. Mühacirətə gəl, mühacir dövlət qur.
Bu Amerika değil değil mi? Hem Amerika'nın Avrupa'nın oyunu pozan Zelenski ve Ukrayna halkıdır. Onlar öyle bir oyun pozuflar ki Amerika bugün ve aynı zamanda Avrupa Birliği iktisadi zarara gedirlər ve iktisadi zarara getmeyle yanaşı özlerinin de simasını korumağa çalışırlar. Bu ikisinin arasında kalırlar, seçim edə bilmirlər. Ama direnen Ukrayna halkı, beşeriyeti pisliklerden xilas etməyi uğrunda mübarizə aparan bir ulus bugün bu pisliklerin arkasında duran qüvvələrin de mahiyyətini ortaya koyur. Bugün bu her iki qüvvənin yanında olmayan yegane ve yegane güç, tabii ki ben hesap edirəm ki Avrupa devletleri içerisinde Böyük Britanya'dır ve Türkiye'dir. Bu bakımdan biz Türkiye ve İngiltere'nin siyasetini dikkatle izlemeliyiz ve aynı zamanda bu siyasetin devamı olarak biz Ukrayna halkını son anına kadar müdafiye edeceğiz ve ben inanırım ki Ukrayna halkının direnen iradesi galip gelecek. Ukrayna Kiev düşebilir. Kiev'in Ukrayna'nın şehirler düşebilir. Ama Ukrayna halkı hiç zaman düşmeyecek ve bu muharebenin galibi olacak. Burada yazırlar ki, Rusya Putin'in yazığı gəlir hələ ki, ona göre tam gücüyle hücum eləmir. Mən demək istəyirəm ki, bu Putin'in yazığı ne var ki, gəlir hələ. ne var ondan 16 hücum edip uşağı de? öldürür. Yazığı gəlir bu. Fosfor bombası atır, vakum bombası atır, balistik bomba atır. Hələ yazığı gəlir bu, belə eləyir. Bu yazığı Körpələri gəlməz ki, öldürenden yazığı gelen çıkar. Körpe katilinden yazığı gelen çıkar. 30 yıl Qarabağda biz bu pislikleri görmedik mi? Yine bu Putin sevgisi kimden kaynaklanır? Yine bu Azerbaycan içerisinde olan pisliklerin uzantıları yine mi el çekebilirler? El çekebilmeyin ama beşeriyet sizden el çekecek. Sizin hamınızı bu dünya insanlığı sıfırlayacak. Narahat olmayın. Putin karışık hamınız gideceksiniz. Bu muharebenin sonunda bakarsınız. Ben de kesinlikle deyirəm. Amerika'da da Biden hakimiyyətdə qala bilməyəcək. Eyni zamanda bu Macroncuqdur nədir? O seçkilərdə qalib gələnməyəcək. Baxarsınız. Ben size deyirəm. Bunlar da cəzalanacaqlar. Maraqlı proqnozlardır bəy. Bəli. Təşəkkür edirik. Güzel. Bu fikirlere göre. Son olarak diyeceğiniz bir fikriniz varsa buyurup diyebilirsiniz Canlar Bey. Yani Benim artık siz umumi her konuşmayı. zaman dediğim bir fikir var. Biz hakkın yanında olan bir milletiz. Biz insanlığın, adaletin yanında olan bir milletiz. Biz aynı zamanda dünyada baş veren prosesleri dert eden bir milletiz. Bizim milleti kimse oynatmaya, özüne el altı etmeye çalışmasın. Çalışacaklarsa Böyük Türk Milleti onların layıklı cevabını verecek. Bu muharebenin birinci galibi Ukrayna halkıdır, ikinci galibi Böyük Türk Milleti olacak. Buna hiç kimin şüphesi olmasın. Siz bakacaksınız. Bu muharebenin sonucunda Ukrayna'nın en yakın dostu ve kardeşi Böyük Türk Devletleri olacak. Buna emin olun. Ukrayna'nın en sevdiği millet Böyük Türk Milleti olacak. Türkiye, Azerbaycan başta olmakla diğer Türk devletleri gelecekte Ukrayna'yla müttefik devlet olacaklar. Biz Ukrayna Türk devletlerinin her birinden ayrı bir devlet kimi bakmayacak. Ukrayna devleti Türk devletleri birliğinin tam ve beraber hukuklu üyesi olacak. Biz buna teminiz ve inanırım ki bu prosesde Ukrayna halkının büyük yaradanla olan ilişkisi ve iradesi Türk milletinin de bu prosesde Ukrayna halkından doğru ve düzgün davranması dünyanı pisliklerden xilas edecek. Dünyanı Putinlerden, Bidenlerden, Macronlardan xilas edecek. Aynı zamanda İbrahim Reislerden xilas edecek. Kimirsinlerden xilas edecek dünyanı. Budur bizim mücadelemiz ve bu mücadelede bugün Azerbaycan halkı ve Böyük Türk milleti büyük bir sınav karşısındadır ki, bu sınavdan biz şerefle çıkacağız. Her birinize saygılarımı sunuram. Sevgili milletime güzel günler arzulayıram. Güzel sabahlar arzulayıram. Bugün Ukrayna halkına bütün şehirlerini koruyan ve büyük Rus imperyasının şovinizm ideolojisini, faşizmi prinsiplerini taşıyan gücüne karşı da bir zerbe olacağı gece kimi görürüm ve buna inanırım. Bu müharibənin sonucunda Moskva öz özünü yıxacaq. Putlerizmi,
Lavrovizmi Rusiyanı darmadağın edəcək. O darmağın dağın edilməsində onların boyununa ipi məhz Rus xalqında asacaq. Mən sizə təşəkkür edirəm Cahandar bəy. Çox sağ olun. Buyurun bəy, təşəkkürlər, sağ olun. Bizimlə oldunuz. Gecəniz xeyirə qalsın. Sağ olun siz. Sağ olun bəy, sağ olun. Var olun, görüşərik. Sağ olun. Hörmətli izləyicilər, dəyərli kanalın izləyiciləri, yayımızı maksimum bəyənib və paylaşmağa davam edin. Xahiş edirik, bizim yayımız davam edir. Bizim növbəti qonağımız, jurnalist həmkarımız Heydər Oğuzdur. Heydər bəy, xoş gördük sizi. Salam bəy, sizin bu hastanızla mən dinləyiciləri də, seyirciləri də salamlayıram. Sağ olun. Çox sağ olun. Mən ilə indicə sizin qabağınızca Turan Partiyasının başqanı Cahandar Bayoğlu ilə bu barədə danışdım. İbrahim Kalın, Rəcəb Tayyip Erdoğan'ın sözcüsü, prezidentin sözcüsü bildirib ki, o bu gecədən ümidli deyil, çox mənzərə ürək açıcı olmayacaq. Deyib ki, mən pesimist olmaq istəmirəm, amma hər şeydə hazır olmaq lazımdır. Bu gecə doğrudan da deyəsən, ən ağır gecələrdən biridir və həllirici gecələrdən biridir. Nə gözləyirsiniz bu gecədə? Yəni, açığı getdikcə Rusiya öz o təcavüzünü gücləndirir. Ukraynaya verilən dəstək də o, yəni çox böyük bir dəstək də deyil. Yəni belə deyək, Ukraynaya daha ciddi dəstək verilməsini mən təmənnə edərdim, arzulardım. Amma bütün bunlara baxmayaraq, belə deyək, Ukraynaya indi o bəzi dəstəklər verilir. İndi bu yetərli olacaq, olmayacaq, bilmirəm. O Zelenski də bu günləri çox açıq şəkildə bəyan elədi ki, bütün böyük şəhərlər bloklanıbdır, yəni mühasirəyə düşübdü. İndi mən bura qoşulmamışdan qabaq Xarkovdan o ciddi belə deyək, o bomba səsləri gəlirdi. Yoldaşlarla mən oradakı o belə deyək, o insanlarla da danışmışdım. Hə, o görüntülər var bəy, görüntüləri verək. Ağır o belə deyək, orada bombardımanlar gedir. İndi bilmirəm, buna nə qədər dayanacaq, dayanmayacaq. İndi o bəzi, belə deyək ki, qərb analitikləri hesab edirlər ki, Ukrayna bir 10 gündə dayansa, Rusiya iqtisadi cəhətdən çökəcək. O hər gün 20 milyard dollar itirir, belə bir söz də dedilər. Yəni, konkret bir rəqəm də səsləndirdilər. Amma bütün hallarda Ukrayna belə udussa da, uduzmasa da, mən açığı burada Ukraynanı uduzacağını zənn eləmirəm. Onlar ki, Zelenski hakimiyyəti gedər, onlar ki, onlara o hakimiyyətə bir zərər vurarlar. Amma zorla bir yeri gedib tutmaq mümkün deyil. Sən insanların rəğbətini qazanmaqsan, insanlara sən yaxşı ümidlər verməlisən ki, Rusiya bu ümidi verə bilmir. Hətta bu hakimiyyəti devirsə belə, Kiyevi işğal eləsə belə, Xarkovu işğal eləsə belə, bu müharibə davam eləyəcək, bu müharibə sürəcək. Necə ki, biz bilirik ki, 1980-ci illərdə, o 70-ci illərdə, 70-ci illərin axırlarında, yəni 79-cu ildə və 80-ci illərdə gedib Rusiya Afqanistana da almışdı, amma Afqanistanda heç bir uğurlu əməliyyatlara nail ola bilməmişdi, öz istədiyinə nail ola bilməmişdi. Mən hesab edirəm ki, burada da o nəyəsə nail ola bilməyəcək. Bunu açıq özləri də bilirlər. Bu günləri Peskov bir açıqlama verdi, dedi, biz hakimiyyətində maraqlı deyilik, Zelenskini orada devirmək istəmirik, amma bəs nə istəyirik, onu da belə açıqladı ki, bəs bizim o Ukraynadan tələblərimiz var, o tələbləri yerinə yetirib, əməliyyatdan sonra çıxacaq, hətta seçkilərdə də iştirak eləməyəcək, belə bir söz dedi. Artıq görünür ki, onların özləri də ümidlərini kəsiblər ki, bu üsulla, bu belə deyək, gedişlə orada uzun müddət qala bilməzlər, orada uzun o müddət duruş gətirə bilməzlər. Üstəlik, hətta Ukraynanı alsa belə, o daha dəhşətli sanksiyalara məruz qalacaq. Artıq bu günləri Avropa Parlamenti çox ciddi bir qərar verdi Rusiya haqqında. Qətnamə qəbul elədi. O qətnamədə açıq şəkildə bəzi müddəalar göstərilirdi ki, Rusiyadan qaz və o neft idxalını məhdudlaşdıran və bütün limanları məhdudlaşdırılsın və bütün limanlar Rusiya gəmilərinin üzünə bağlansın.
Yəni bu çox ciddi qərardır, siz bilirsiniz. Kanada artıq bağladı. Bəli. Kanada. Kanada artıq bağladı. Hamısı, ya, tək Kanadadan söhbət getmir. Bütün qərb ölkələri, bütün demokratik ölkələri, ölkələrin bağlanması, yəni xüsusilə Avropa Birliyinin bağlanmasından söhbət gedir. Avropa Birliyinin bağlanması, bütün limanları onun üzünə bağlanması çox ciddi nəticələrə gətirib çıxaracaq. Əvvəla bilirsiniz ki, dünya ticarətinin çox mühüm hissəsi dəniz üzərindəndir. 70% qədəri dəniz üzərindəndir ki, bu Rusiyanın üzünə bağlansa bütün dənizlər, bütün limanlar o iqtisadi cəhətdən çökəcək. Ən əsası isə Rusiyanın ümid yeri o Çinlə birləşib bir yol, bir kəmər layihəsində iştirak eləməkdir. Yəni bütün limanlar üzünə bağlanırsa, bütün nəqliyyat vasitələri bunun üzünə bağlanırsa, siz bilirsiniz ki, hava artıq bağlanıbdır. O limanlar, dəniz yolları bağlanır və avtomobil yolları da yəqin ki, bağlanacaq. Çünki bu müharibə şəraitində təbii ki, Avropa Rusiya ilə hər hansı bir o kommunikasiya əlaqələri qura bilməyəcək. Bunun özü Rusiya üçün, Rusiyanın gələcək planları üçün, Rusiyanın gələcək perspektivi üçün çox ciddi bir nəticələrə gətirib çıxara bilər. Çünki bir kəmər, bir yola o artıq özünün ən böyük gələcəyi kimi, perspektivi kimi iqtisadi o yüksəliş layihəsi kimi baxırdı. Mən belə başa düşürəm ki, artıq bundan sonra Çin də onunla hər bir bütün əlaqələrini kəsəcək. Çünki Çinə Avropa ilə ziddiyyətdə olan, Avropa ilə müharibə eləyən bir dövlət lazım deyil. O, öz iqtisadi maraqlarını güdmək üçün, öz iqtisadi əlaqələrini bərpa eləmək üçün, yerinə yetirmək üçün kanal axtarırdı. O kanala Rusiya, yəni ən mühüm yerlərdən biri də Rusiya idi. Deyək ki, o bir kəmər, bir yol layihəsinin şimal xətti Rusiyadan keçirdi. Bütün o şimali Avropaya daşımaların Rusiyadan keçməsi planlaşdırılırdı. Digər bir xətt isə orta xətt idi ki, Rusiya gəlib burada Zəngəzur dəhlizində dayanmışdı, orada nəzarət eləmək istəyirdi. Amma o xəttdə, yəni belə görürəm ki, o xəttdə çox ciddi təhlükəyə düşə bilər. Yəni Azərbaycan, bunun Azərbaycana da təbii ki, o ciddi təsirləri olacaqdır. Azərbaycan belə deyək, o Rusiya çökənə qədər hər halda bir kəmər, bir yol xəttindən uzaqda tutulacaqdır. Yəni Rusiyanın çöküşünə qərar verdi. İndi bu çöküş nə qədər reallaşacaq, nə qədər reallaşmayacaq deyə bilmərik. İndi təbii ki, Rusiya da zəif bir dövlət deyil. Amma alınan qərarlar tamamilə Rusiyanın çöküşünə planlaşdırılır. Deyək ki, bunun hava əlaqəsi kəsilir, bunun dəniz əlaqəsi kəsilir, bunun kommunikasiya əlaqələri, bütün kommunikasiya əlaqələri, avtomobil xətləri kəsilir. Belə bir vəziyyətdə Rusiyanın təbii ki, çöküşü mütləqdir. Yəni o cür bu proseslər davam edərsə, bu sanksiyalar daha da artırılarsa, hətta artırılmasa belə bu sanksiyalar davam edərsə, Rusiyanın belə bilirəm çöküşü mütləq olacaq. Yəni tək atom bombası. Edər də bir maraqlı məqamı da istəyirəm sizin və izləyicilərimizin diqqətinə çatdıram. Deməli, Amerika Birləşmiş Ştatlarının Almaniyadakı qüvvələri aktiv vəziyyətə gətirilib və iddialar var ki, Amerika Birləşmiş Ştatları baxmayaraq ki, sözdə açıqlama verir ki, yox, biz Ukrayna arasında döyüşməyəcəyik, NATO açıqlama verir ki, biz Ukrayna arasında qarşıdırmaya getməyəcəyik, biz müdafiə təşkilatıyıq. Amma Zelenskinin legionerlərdən ibarət qoşun növünün yaradılması başqa söz deyir. Və üstə gəldə Avropada, xüsusən Almaniyada, Amerika Birləşmiş Ştatlarının hərbi qüvvələrinin aktiv vəziyyətə gətirilməsi başqa söz deyil. Və mən ümid edirəm ki, bu bir ehtimaldır. Sizin də indi ehtimallarınızı alacağım. Nəhayətində, heç olmasa bu gecəni dözsək, əgər Kiyev düşməsə, sabah ehtimal var ki, artıq birbaşa müdaxilə, hətta bu gecə də ola bilər mənə gəlir ki, müdaxilə. Niyə səhər olsun, gecə də olsun? Əlbəttə, yəni söhbət Kiyevin o bilmirəm, o Rus generallarından birinin çox gözəl bir sözü var idi. Və
belə bir söz demiş. Demişdi, Moskvanı itirmək hələ Rusiyanı itirmək demək deyil. O Napolyonla döyüşlərin birində deyilmiş bir sözdür. O və həqiqətən də Moskvanı verdilər, geri çəkildilər. Ondan sonra o yenidən Moskvanı əvvəla yandırdılar və heç bir təchizat, bütün təchizatları kəsildi o Napolyon ordusunun və daha sonra 2-3 gündən sonra vurub Napolyonu da oradan çıxartdılar və Napolyon ömrünün, həyatının ən böyük zərbəsini aldı, onunla da məhv oldu, getdi. Yəni, bir paytaxtın itirilməsi hələ ölkənin itirilməsi demək deyil. Siz bilirsiniz ki, o Kiyev yeri gələndə Xarkov indi Rusiyanın orada o əməliyyat apardığı yerlərdə Rus əhali daha çox idi. Yəni, hətta o Rus əhalini belə özünə ram eləyə bilmir, özünə bağlaya bilmir. O, mən hesab edirəm ki, Kiyevin düşməsi hələ Ukrayna probleminin qutarması demək deyil. Ukraynanın ən ciddi qüvvələri digər şəhərlərdə, məsələ deyək, Lvovdadır, deyək, o qərbi Ukraynadadır və bu qərbi Ukraynada Polşa ilə çox yaxın münasibətləri var, çox yaxın belə əlaqələri vardı. Yəni, ümumiyyətlə də belə deyək, o Polşaya çıxış nöqtəsidir. Siz bilirsiniz ki, Ukraynaya verilən 70 o hərbi təyyarə verildi. O 70 hərbi təyyarə Polşada yerləşdiriləcək. Yəni, faktik olaraq Polşada bu müharibəyə qoşulur. İndi Avropa qoşulmur demək doğru deyil. Hətta Polşa artıq qoşulmuş kimidir. Üstəlik, o 70 təyyarə haqqında mən bir araşdırma apardım. Məlum oldu ki, o 3 dövlətin ora 70 təyyarə verməsindən söhbət gedir. Bunlardan biri Slovakiyadır, biri Polşadır, biri də o deməli, görüm hansı dövlətidir. Nəsə, bu 3 dövlətin verdiyi o 70 təyyarə, Rus təyyarələrin hamısı, zaten onlarda 70 dənədir o təyyarə. Yəni, belə hətta o versiya irəli sürürlər ki, Amerika həmin təyyarələrin əvəzinə o Avropa dövlətlərindən müxtəlif təyyarələr veribdi, F-16-lar xüsusilə veribdi və onlar da özlərinin əlindəki olan Rus təyyarələrini o Ukraynaya yönəldirdi, Ukraynada döyüşlərə yönəldirdi və belə hətta belə bir versiya da vardı ki, o təyyarələrdə tək Ukrayna pilotları işləməyəcək. Onların onlarda elə Polşanın o öz pilotları da işləyə biləcək. Yəni Slovakiyada o pilotları işləyə biləcək. Yəni faktik olaraq o Şərqi Avropa ölkələri Rusiya qarşı mübarizədə öz silahlarından istifadə edib bunlar Ukraynanın silahlarıdır demək yolunu, xəttini seçiblər. Mən elə bilirəm ki, o proses yenə də davam eləyəcək. Yəni, belə deyək, Ukraynaya göndərilən o legionerlərdən danışdınız. Legionerlər, mən hesab edirəm ki, xüsusi təyinatlılar da göndərilir ora və əvvəldən də göndərilib, indi üstünə açıqlayırlar ki, güya indi göndərilir. Onlar çoxdandan göndərilib. Siz bilirsiniz ki, müharibə başlamamışdan əvvəl qeyd olunurdu ki, qeyd olunurdu, yox, açıq şəkildə o Böyük Britaniya deyirdi ki, mənim orada 200 əsgər oraya göndərirəm, nə bilim, Kanada bir xeylaq əsgər göndərmişdi, o Amerikada xeylaq əsgər göndərmişdi, bunların hamısı profesional döyüşçülər idi, profesional insanlar idi. Hesab edirəm ki, onları da legionerlərə qatacaqlar, hətta bir maraqlı məqam oldu, o legionerlər deyək belə korpusu deyək, korpusunda yeni bir batalyon yaradıldı. Bu batalyon Belarus batalyonuydu. Hesab edirəm ki, bu da təsadüfü deyil. Müharibənin o Belarusa sıçrama ehtimalı vardı. Yəqin ki, Belarusda vətəndaş müharibəsi törədəcəklər. Çünki Belarus xalqı zətən o Lukashenkoya qarşı idi. Lukashenkoya qarşı hətta ayağa qalxmışdı, amma zor gücünə o insanları yatırdılar. Baxmayaraq ki, hətta 1 milyon insan Lukashenkoya qarşı çıxmışdı. Bu da hardasa bir elə belə deyək, seçkidə iştirak eləyənlərin hardasa yarısı qədər, yarısı da olmasa 40% idi. Yəni bu dərəcədə bu adama nifrət vardı. Bu adamı istəmirlər, amma zorla
Putin onu orada saxladı, silah gücünə, zor gücünə. Mən hesab edirəm ki, o Belarus batalyonunun yaradılması artıq hadisələrin Belarusa sıçramasına da səbəb olacaq. Ümumiyyətlə, bu proseslərdə Baltik yanı ölkələr və Şərqi Avropa ölkələri seçilməlidirlər. Yəni, onların başqa çarəsi yoxdur. Çünki o Putin açıq şəkildə qeyd eləmişdi ki, bəs mən, yəni hədəflərini qeyd eləmişdi. Bu hədəflər içərisində əsas yerlər, yəni nə idi? Deyirdi ki, Şərqi Avropa ölkələri, hansı ki, dünənə qədər o Rusiyaya yaxın dövlətlər idi, Varşava paktında olan dövlətlər idi. Oralarda o NATO öz əskərlərini geri çəksin. Bugün Peskov da açıqlama verdi, dedi ki, postsovet ölkəsində, o indi o postsovet ölkəsini dedi, NATO qüvvələrini istəmədiyini bildirdi. Biz bilirik ki, bir Baltika ölkələri, Baltikyanı ölkələri də postsovet ölkələridir. Ya, və onlar NATO-nun üzvləridirlər. Faktik olaraq onlar hədəfə alındılar bugün. Yəni, konkret olaraq, yəni belə çıxdı ki, Ukrayna məsələsi bitdikdən sonra eyni prosesləri o Baltikyanı ölkələrdə törədəcəklər. Sonra Estoniyada törədəcəklər ki, bunlar NATO ölkələridir. Yəni, NATO ölkələrində o prosesin başlaması NATO-Rusiya savaşına çevrilməsinə gətirib çıxara bilər. Zaten bugün Ukraynaya gedən müharibə də yəni tək Ukrayna-Rusiya müharibəsi deyil. Ukrayna sadəcə poligondur. Rusiya NATO dövlətləri arasında müharibədə seçilmiş poligondur. Mən belə görürəm, yəni açığı, mən hesab edirəm ki, artıq NATO və Rusiya arasında müharibə başlayıbdır. Yəni, bunun adını nə qoyuruqsa qoyaq, indi Amerika deyir, mən iştirak eləməyəcəyəm, halbuki, yəni, elə Amerika iştirak eləyib, bütün bu işlərin başında, yəni, Amerika iştirak eləyib. Amma təbii ki, hələ o daha ciddi silahları verməyiblər. Mən məsələ hesab edirəm ki, o təyyarələrdəndirsə, Rusiyanın o sınıq salxaq təyyarələrindəndirsə, Ukraynaya REM silahlı, REM tipli silah, yəni belə deyək, radio elektron mübarizə silahları versə idilər, daha yaxşı olardı. Onlardı, o Ukrayna üzərində uçan təyyarələri onunla susturmaq olardı, yəni başqa yerlərə yönətmək olardı və yaxud məsələn, müəyyən silahlar vardı ki, bunlar radio elektron vasitə ilə o hərəkət edirlər, buq silahıdır deyək ki, orada onun radarları vardı və o radarlar vasitəsilə aransa seçib oranı vururlar. O radarları susturmağın, başqa yerə yönətməyin ən gözəl yolu REM silahlarının onlara verilməsidir. Yəqin ki, onun üzərinə də düşünəcəklər və onu da həyata keçirəcəklər. Amma bugün Biden çox maraqlı bir söz deyir. Daha doğrusu Zelenski dedi. Dedi ki, Biden'la danışdım. Biden'a dedim ki, bəs Ukrayna səmasını uçuşlara bağlayın. O da dedi, hələ növbəsi gəlməyibdir. Yəni, təxmin vaxtı nə vaxt ki, başa düşmədim. Oyun oynayırlar, oyun oynayırlar. Konkret oyun oynayırlar. Kemal Bey, xoş gördük sizi. Mən sözünü kəsmək istəmədim Heydər Bey'in ona görə. Onu dediniz, no, Zelenski bilirsiniz, orada bir tələbi var. Mən əvvəlcə salamlayıram, təbii sizi, Heydər bəy, Rüstəm bəy, sizi tamaşaçıları. Non-fly zone, yəni uçuşa qadağan olunmuş zona. Bunlar imtina etdilər. Artıq, bilirsiniz, bir buffer zona, nə bilim, uçuşa qadağan olunmuş zona, bundan imtina edirlər. Artıq uzun müddətdir bundan imtina edirlər. Artıq şübhələnirəm. Mən biraz, bilirsiniz, biri var indi biraz emosional, duygusal, Ukrayna xalqının bugün orada baş verən hadisələr ürəyimizi ağrıdır və bizi narahat edir və haqlı olaraq, xalq olaraq tövriklə, yəni bütün keçmiş sovet məkanındakı xalqlar qəlbi oradadır, ürəyi oradadır Ukrayna xalqının yanında. Amma bir də bunun bir siyasi, geopolitik reallıqları var. Reallıqları var. Məsələn, bir məlumatı deyim. Bugün bu təsdiq olundu. Hətta Ukrayna Müdafiə Nazirliyi və Rusiya Müdafiə Nazirliyi və hətta BBC World-də. Bu İlan adası hekayəsi var idi. Orada əskər partlatdı. Xeyr, orada elə bir sarçı olmuyor. Bu əskərlər əsir götürülür sonra. Ukrayna Müdafiə Nazirliyi bugün açıqlama verdi rəsmi. Biraz bu fake məlumatlar da, dezo da ortalıqda çox qarışıb. Bu biraz, ona görə də biz də bir təhlilçi olaraq biraz hadisələr daha emosional, duygusal deyil. Maksimum biraz reallıqları
biraz reallıqları nəzərə almaq məcburiyyətindir. Və bugün bilirsiniz də indi bir konvoy var bu Kiyevə yaxınlaşan. İndi deyirlər ki 64 kilometrlik bir konvoydur. Orada da indi bir təxminən 27 kilometrdir. 27 kilometr. Biraz indi 64 indi qısaltdılar nə isə. Burada indi xeyli əsgər yaxınlaşır. Bunu anı şimaldan təbii ki. Və burada bir maraqlı, mən indi biz bunu pek görüntülərinə baxırıq və bir-birinə bu avtomobil karmanı yaxındır. Bu saatlardır, səhərdən biz bunu görürük. Bunlar niyə vurulmur? Kimsə bu sualı vermir. Niyə bunlar vurulmur? Niyə toplar, TB2-lər və yaxud da uzun mənzilli raketlər? Bunlar niyə vurulmur? Çünki deyək ki, Ukrayna ordusunun tərkibində Rusiyaya çalışan, Rus yönümlü agentlər var, satqınlar var. Bunları bildik. Yaxşı, burada bu NATO hərbiçilər var, peşəkar hərbiçilər var. Bunu bir yolu tapsın. O niyə yaxınlaşır o? O niyə vurulmur? İndi ola bilər başqa bir taktika. Onları yaxınlaşdırıb hər hansısa bir tələ qurulub orada. Onları onunla məhv edəcəklər. Amma indi amma Rusiya mərkəzi hərbi silahlı qüvvələrinin mərkəzi qərargahı da güya bunu başa düşmür ki, orada hər hansısa bir tələ ola bilər. Onlar da buna hazırlıqlıdırlar. Yəni o karvanın, maşın karvanın hələ də vurulmaması, hərbi texnikanın biraz şübhəli məqamlar məndə oyadır. Bunu mən açıqlayım. Kiyevə gələndə, yəni bu biraz, mən yenə də deyirəm, yəni mən ümid edirəm ki, izləyicilərimiz də bizi başa düşsün. Biz indi eyni, hər şeyi ümumi bir istiqamətdə deyək, monolog vari bir şey, amma deyil. Yəni, həqiqət var. Yəni, meydanda həqiqət var. Ərazidə həqiqətlər var. Məsələn, bugün o Xarkovdakı hökumət binasının qurulması. O hadisəni bir səhər saat gördük onların hamısını. Məsələn, indi xəbərlər çıxır, məsələn, hətta qərb mediasındakı onu bilməklədən o Ukrayna hərbçiləri qurub. Ya bu doğrudan da belədirsə, bunu ortaya qoyun faktlarına. Doğrudan mı Ukrayna? Ya Ukrayna hərbçiləri niyə vurub onu? Ona belə çıxır ki, orada hansısa o daxil olub o binaya, Rus desantlar və yaxud da onu, onları məhv etmək üçün məcburan o binanı vurublar. Burada çünki məntiqlə belə çıxır. Çünki bina niyə görə vurulsun ki? Əgər Xarkovda o binada ruslar yoxdursa, səhv o yaşayış binası deyil. Çünki biz görəndə o yaşayış binasına, o hökumət binasını fərqli bilinir. Məsələn, bizdə Sovet İttifaqının tərkibində... Yox, açıq şəkildə ora hökumət binasıydı, açıqladılar. Hökumət binasıydı, onu, məsələn, qərb mediası yazdı, bunu Rus mediası yazmadı Heydər bəy. Qərb mediası yazdı ki, onu bilməyərəkdən səhv nəticəsində vurur. Orada bizim avtomobillər var idi. Məsələn, Kiyevə gəldikdə, mən bir şey hiss edirəm. Bunu, məsələn, bəlkə də bizim efirdə qonaq olan Üzeyir bəy, Fəhmin bəy bunu daha yaxşı, onlar hərbçi olduqlarına görə başa salırlar. Məsələn, mən fikir verirəm, bu artıq 6-cı gündür də bu işğalın. Bu işğalın 6-cı gündə diqqətlə fikir verirəm. Sanki ruslar... Ruslar, Heydər bəy, ruslar top yekun bir hücum etmirlər. Diqqət edirsiniz, incə-incə gedirlər. İncə-incə gedirlər. Məsələn, bu dünən o radar sistemi vuruldu Kiyevin yaxınlığında. Məsələn, bugün televiziya qülləsi vuruldu. Çox maraqlıdır. Yəni, məsələn, Rus tərəfi nə deyir? Deyir, biz orada sivillər istəmirik. Halbuki ki, 16 dənə uşaq az yaşlı öldü orada. Yəni, bu bir real faktdır. Yəni, bütün bunlara baxanda sanki bir plan var, sanki bəzən, sanki, yəni, mən bunu falsı deyiləm, bir danışıqlı döyüş görürəm mən. Bu mənim ağlımda. Mən bilmirəm, Rustam bəy, Heydər bəy, bizim izləyicilərimiz bunu düşünür, düşünmür. Bax, bu Rusların ümumi bir hücuma keçməməsi, bugün o maşın karvanına hər hansı bir problem yaradılmaması. Putin bu günləri tapşırıq verib, 24-72 saat ərzində bütün qüvvələrlə havadan, karadan hücuma keçiblər Kiyevə ki, Kiyevi tutmalıyıq. Mən, mövzumuz da bundan ibarət ki, bu gecə, siz Kiyevçin nə gözləyirsiniz? Baxın, demək, özür istəyirəm Kemal bəy, Heydər bəy bayaqlar dedi, biz o bu NATO-nun orada Ukraynada vuruşmağı məsələsi var, bu da legioner qrupların. Baxın, bu dəqiqələrdə görüntü yayılıb, dəyərli izləyicilərimiz yayımızı bəyənin paylaşın. Mən defil dostlarımıza xahiş edirəm, həmən görüntüləri versin, mən sözüm sənəkimi hazır olsa verin, deyəsən hazırdır, verə yetirəm. Baxın, burada görün, baxın, hamısı xüsusi təyinatlı. Baxın, cüssələrindən bilinir. Əsasən seçənlərdilər, digər dövlətlərdən gələn legionerlərdilər. İndi bu axşama doğru saatlarda bu görüntülər çəkilib və indilərdə paylaşıb sosial mediada. Göründüyü kimi artıq Məsələn, səs kəsildi. Səs kəsildi.
Ha, mən özür istəyirəm, arada internetdə. Yəni görüntülərdən də gördüyünüz kimi. Yəni baxın, bunlar yəni sadə könüllərə də oxşamırlar. Göründüyü kimi, yəni NATO-dur. Yəni çox onlar hamısı xüsusi təyinatlılardır. Geyimlərindən də zaten bəllidir. Yəni bəli, indi Heydər bəy məsələn biz Heydər bəylə bu barədə danışanda Heydər bəy bu görüntüləri görməmişdi. Amma bu Heydər bəyin danışdıqlarını təsdiq edən görüntülərdir. Bir de bana bir şey maraqlıdır, bu legioner meselesi. Birisi de Zelenski bunu beyanat verdi. Kim istiyorsa legioner kimi vuruşa bilər. Bəs, axı biz müharibə başlayandan qabaq Ukraynanın təxminən 300-400 min arası əskərinin olduğu deyilirdi. Yəni, görəsən, Ukrayna ordusu əskər problemi mi yaşayır artıq legionerlərə müraciət etmək? Bu da maraqlı bir detaldır, zənnimizə. Məncə, yox, mənə gəlir ki, bu problem yaşamır. Heydər bəy, sizcə problem yaşayır mı? Problem nədədir? Ukrayna ordusu, Ukrayna ordusu keçmiş eskileri ordusundan farklı deyil. Yəni, özünü müasirləşdirməmiş, yeniləməmiş bir ordudur. Üstəlik onların içərisində Rusa yaxın qüvvələr də çoxdur. Yəni, Rusun, belə deyək ki, Rusa bizdən ətər, o bizim ordumuz nə gündə idi, Nəcməddin Sadıqovlar və onun o tayları, onun ətrafı necə Rusiyaya bağlı qüvvələr idi, o 5-ci kolon kimi hərbi hissələrdə yer alırdı. Ukraynada da daha çox o eyni problemləri yaşayır. Yəni Ukraynada da o problem gündəmdədir. Mənə elə gəlir ki, açığı mənim ki, düşüncəm nədir? Niyə bu top yekun məsələn Rusiyada top yekun savaşa girmir? Amerika'da top yekun, belə deyək, NATO qüvvələri də Rusiyaya qarşı o top yekun savaşa girmir. Heydər və NATO Rusiyaya ilə top yekun heç vaxt o savaşa girmir. Yox, yəni bir mənalı olaraq belə. Mən demirəm ki, NATO rəsmi olaraq girəcək, amma bu əsgərlər hər halda NATO-ya bağlı dövlətlərin əsgərləridir. Onlar. Yox, legioneri biz deyə bilmərik. Legioner tutaq ki, o gəlir hansısa bir məbləğ qarşılığında döyüşəcək və s. Məsələn, Rusların o Wagner-i var. Yəni, bir Heydər bəyin çox bir xoşuma gəldi, bir sözü oldu. Bu münaqişənin adını doğru qoydu. Ukrayna-Rusiya, bu münaqişə əslində Rusiya-Qərb münaqişəsidir. Və Ukraynada, açıq deyək ki, bir poligon oldu. Poligon. Çünki burada bilsən, onlar üzbəyüz gəlmirlər və gəlməyəcəklər. Ona görə proxy wars deyirlər buna. Vəkalət savaşları tərzində bir-biri ilə onlar çatışmaları davam etdirəcəklər. Amma vəkalət deyil axı, burada Rusiya konkret özü gelibdir. Yəni bir tərəfdə vəkalət savaşını aparan qüvvə var, bir tərəfdə də o tərəfin özü vardır. Yəni açığı. Yəni orada Ruslar hansı bahanə ilə girdi? Separatçılara hücum olunur və biz məcbur qaldıq. Yəni o separatçıların üzərindən daxil oldu da ora. Yəni amma hər halda Rusiyanın özünü də aparır bu müharibə. Təbii, məsələn tutaq ki, 6 gündür Rusiyadan hələ eşitmirsiniz rəsmi şəkildə biz müharibə elan etdik. Müharibə elanı sözü yoxdur. Nə deyir? Biz orada xüsusi bir əməliyyat keçirdik. Təsəvvür edirsiniz. Oyunu necə qurublar? Oyunu necə qurublar? Bu gün amma belə bir yəni məlumat getdi ki, Donetsk ordusu ilə dırnaq arası Donetsk, yəni gedir. Rusiya ordusu birləşdi. Yəni qərar verdilər ki, biz birləşirik artıq. Yəni bu tür informasiyalar da var. Rusiya açığı burada çox açıq oynayır. Belə deyək. Biri var o kartı qapalı oynayasan, biri var açıq oynayasan. İndi qərb ölkələri burada kartı qapalı tutublar. Rusiya isə çox açıq oynayır. Yəni özü girir, özü deyir ki, Putin deyir ki, mən ora nə bilim, elə şərtlər qoyur ki, o şərtlər açığı Ukraynanın qəbul etməyəcəyi şərtlərdir. O məsələ deyir ki, milli qüvvələr hakimiyyətdən keçsin, yerinə kim gəlsin, indi onu deməsə də hər halda yəni, bəllidir ki, milli qüvvə gedəndə anti-milli qüvvə gələcək də. Yəni, bir məntiq var ortada. Sonra Kırımı mənə verin. O Donetski və Luganskini tanıyın. Yəni, Donbas. Federal ölkə olun. Federal respublika olun. Federal ölkə olun. Yəni, bunlar Ukraynanın qəbul etməyəcəyi şərtlərdir. Yəni, kim olur olsun, hətta Zelenski gəlsin, bir başqası gəlsin. Yəni, əgər bu milli qüvvədən söhbət gedirsə də, bunlar onu əsla qəbul eləməyəcəklər. Mənə maraqlı gələn bir başqa məsələdir, Kemal bəy. Siz bilirsiniz ki, bu müharibə artıq ordular arasında müharibədən çıxıb. Yəni, ən azı Ukrayna üçün ordular arası müharibədən çıxıb. Bu
xalqla ordu arasında müharibəyə çevrilib. Yəni deyək ki, Ukrayna xalqının özü döyüşür bugün. Yəni bugün Ukrayna ordusundan daha çox Ukrayna xalqının döyüşdüyünü görürük. Adamlar çıxırlar əli silahsız, silahlı qüvvələrin, Rus işğalçıların qarşısına rədd olun gedin deyirlər. Yəni bu ciddi mesajdır. Yəni bu açığı İndi çox adam hesab edir ki, bu müharibə tez bir zamanda başa çatacaq, bu müharibənin tez bir zamanda başa çatmasını istəmirlər. Yəni bunu o qərb dövlətlərdə istəmirlər. Bu müharibəni o Əfqanistan məsələsi kimi, Əfqanistan müharibəsi kimi uzadacaqlar. Mən bir neçə il çəkəcəyini hətta düşünürəm. İndi Rusiyanı açığı burada tam tükətmək istəyirlər. Yəni plan budur. Amma müharibənin uzanması da problemləri də var. Hətta qərbin özünə də problemləri var. Məsələn, Borrell dünən dedi 3-4 milyon arası qaçqın, amma müharibə nəinki biri, 6-7 ay uzanırsa bu 8-10 milyon arası qaçqına və bu Avropa bunu necə bunu qəbul edəcək? Amerikaya təsir eləmir ki, o Avropaya təsir eləyir. Yəni belə çıxır ki, poligon indi Ukraynadır, müharibə nə qədər uzanarsa Heydər bəy, Rüstəm bəy. Poligon artıq Avropanın içərilərinə doğru genişlənəcək. Yani, amma burada da, çünki... Avropa ölkələri də çevriləcək. Yəni zaten onlar qoşulurlar Ən azından Şərqi Avropa ölkələri. Təyyarə vermək nə deməkdir? Təyyarə verirsən, bunu açıq elan edirsən. Verib vermədiyini bilinmir. Veriblər, həqiqətən verməyiblər. Amma hər halda elan edir ki, biz Ukraynaya təyyarə verdik. Və təyyarə də nə qədərdir? 70 təyyarədən söhbət gedir. Yəni çox ciddi bir... Hətta yenə deyirəm, mən araşdırdım, məlum oldu ki, o həmən üç dövlətin elə o qədər təyyarəsi var. Deməli, bütün təyyarəni, bütün hava qüvvələrini o Ukraynaya təhvil verirlər. Deyirlər ki, ala bundan vuruş. Və o 70 təyyarəni Ukraynanın pilotları da yəqin ki, yoxdur o qədər onu sürməyə. Yəqin ki, özləri sürəcək, özləri idarə edəcək. İndi o qırıcıların, mən bir yazı oxudum. Ruslar deyirlər, ama deyirlər ki, bu bilgilər ola bilər. 16 təyyarə, Su-25'in pilotu. NATO əskəridir, amma əslində sonra Poroshenko da paylaşdı ki, yox, o əfsanə deyil, o Ukrayna aldı, buradadır. Canlı adamdır. Yox, bilirsiniz, orada olan təyyarələrin, o Sovet vaxtında 90-cı illərdən o şərqi, o Varşava bloku, onlarda qalan miqlərdir, keçmiş miqlər. Çünki, tutaq ki, məsələn, qərbi nə verə bilər? F-16 verə bilməz ki. Bu Rus istehsalına görə verir ki, Ukraynalı pilotlar onu rahat idarə edə bilsin. Bilir, əlbəttə ki. 35 verə bilməz axı, çünki 13 yox, mümkün deyil, mümkün deyil. Onu idarə edə bilməz. NATO ölkələri onsuz da bu Rus silahlarından qurtulmaq istəyirlər. Yəni, o Rus silahlarını atacaqlar o üst tərəfə. Amma nə ilə, yəni atmamışdan, belə deyək, o son istifadə eləsinlər, yəni bir yararını görsünlər deyə verirlər. Yəni bir vicdansızlıqdır əslində, Ukraynaya qarşı bunlar vicdansızlıqdır. Sən yenə deyirəm, o təyyarələrdənsə rem silahı verməyi daha yaxşı olardı ki, o göydə təyyarələri belə azdıra bilir. Heydər bəy, F-16 versinlər. Əvvəlcədən hazırlanaydılar, o pilotlar hazırlanmalı idi. Əvvəlcədən Ukraynanın hava məkanında Ruslar at oynatmamalı idi. Təbii. Hər gecə gəlir, saat gecənin yarısında gözləyirik həyəcanla ki, indi sirən səsləri gəldi, Kiyevi bombalamağı başlayacaq. Bu nə vaxta qədər? Nə vaxta qədər olar o hava məkanında istədiyi kimi? Orada Ukraynaya qarşı, yəni belə ədalətsiz bir mövqe var, zaten bu bəllidir. Yəni hətta Zelenskinin çıxışlarında da çox aydın şəkildə ifadə olunur. Amma bunu niyə eləyirlər? Mən hesab eləyirəm ki, bu müharibənin uzanması üçün eləyirlər. Bu müharibənin hətta o dediyiniz kimi o digər ölkələrə də yayılmasına çalışırlar. Hətta yəni bu yeni plan da deyil. Məsələn 2015-ci ildə bilirsiniz ki, Türkiyədə Rus təyyarəsi vuruldu. Az qala Rusiya ilə Türkiyə arasında bir müharibə olacaqdı. Rusiya orada biraz təmkinli davrandı. Türkiyədə təmkinli davrandı deyə, hər iki tərəf təmkinli davrandı deyə o müharibə olmadı. Amma İlk əvvəl bilirsiniz ki, hətta Türkiyə təmkinli də davranmırdı. Əhməd nə idi? Davudoğlu. Çox açıq şəkildə Rusiyaya qarşı çıxışlar edirdi. Zelenskidən də biraz betər çıxışlar edirdi. Amma sonra o Putin biraz təmkin göstərdi. Öz başını eləmirdi Heydər bəy. Əhməd bəy öz başını eləmirdi. Mən də onu deyirəm. Deyirəm ki, bərbad Suriya siyasətinin memarı da adam.
Ərbat Suriya siyasətini meymarı. Yani, mən Əhməd Davudoğlu'nun siyasətini təqdir edirəm. Vaxtında, zamanında Azərbaycanla da bağlı yaxşı mövqeyi var. Yo, Azərbaycanla hansı ol, olmayıb ki, bəyəm yaxşı onların. Mənim demək istədiyim odur ki, yəni o vaxt hətta Türkiyəni qoşmaq istəyirdilər bu məsələyə. Hər iki lideri, yəni həm Erdoğan'ın, həm Putin'in təmkinli davranışları bu müharibənin olmasının qarşısını aldı. Sonra bilirsiniz ki, hətta təyirədən sonra Türk səfiri öldürüldü. Sonra mən... Rus səfiri, Rus səfiri. Rus, Türkiyədəki Rus səfiri, hə, yəni bağışlan səfiri. Doğrudan Kemal bəy, Heydər bəy, o maraqlı proseslərdir. Bax, orada da, yəni biz oradan başlamaq istəyirlərmiş bir müharibəni. Başlamaq istəyirlər də, zaten ona görə, məsələn, Erdoğan... Erdoğan pozlu planları, Rusdan bəy. Pozlu, və onu da devirmək istədilər, o da alınmadı. Yəni, pozlu planları. Orada açıq şəkildə Türkiyəni, Rusiya ilə Türkiyəni müharibəyə cəlb eləyib. Bunu bir NATO, belə deyək də, poligon olaraq Türkiyə seçiləcəkdir, amma NATO o, Amerika döyüşünə çevirəcək. O alınmadı. İnan, bunları eşitəndə belə insanın düşləri biz olur. Təsə baş tutsaydı o müharibə. Dəhşətdir. Onlar dəhşətli olacaqdı, bəy. Dəhşətli olacaqdır. Türk orası daha güclüdür. O dövrdə o plan... O dövrdə yox, NATO istər istəməz əgər Türkiyə hücum eləsəydi, NATO'nun 5-ci maddəsidir deyəsən. O dövrüyə girir, istər istəməz Türkiyəni müdafiə eləməlidir. Başqa yolları da yoxdur ki orada. Yəni o NATO qarışacaqdı o işə. Amma orada bir o təmkin nümayiş etdirildi. İndi mən bilmirəm Putin indi o təmkini niyə burada nümayiş etdirmədi. Çox təəssüf ki, gərək burada da etdirərdi. Eyni şəkildə Zelenskinin də o təmkinli davranması lazım idi. Davranmadılar görünür. O belə deyək də artıq o əsəblər bir müəyyən bir həddə qədər gəriləndən sonra o əsəbləri idarə eləmək olmur. Görünür o zamanlarına düşdü. O açığı o 20 o yəni 2020-ci ildə Azərbaycanda gedən döyüşlərdə belə Rusiya cəlb olunmaq istənilirdi. Paşinyan dəfələrlə zəng gəlir. Paşinyan kimin adamdı, təbii ki, qərdi. Yaxıda bəzən gelirdi ki, bəs bizə müdaxilə edirlər, nə bilim, nə illər KTMT belə gəldi, Nizam-ı belə getdi. Orada da o Putin konkret deyir, niyə bizdə müharibəyə girməkdən çəkinirdi? Çünki o zaman yenə Türkiyə müdaxilə eləyəcəkdi. Türkiyə müdaxilə eləsəydi, yenə Avropa, belə deyək, NATO probleminə çevriləcəkdi. Açığı, o problemlər baş tutmayandan sonra Ukrayna məsələsini gündəmə gətirdilər. Ukrayna məsələsində Rusiya elə bilirəm təliyə düşdü. İndi bu niyə bu prosesi uzadırlar? Mən elə bilirəm ki, bir neçə gündən sonra daha ciddi biz o müdaxilələri görəcəyik. Çünki o bir dövlətin, istənilən bir dövlətin ən güclü silahı onun təbii quruluşudur, təbiətidir. Bir müddətdən sonra, bir neçə gündən sonra Ukraynanın o sərhədlərində bataqlıqlar yaranacaq, artıq yaranır. Yəni, oraya girən Rus ordusu, bir yolları patlatmaqlar Rus ordusu orada bir mühasirədə qalmış bir vəziyyətə düşəcək. Elə bilirəm, ən böyük əməliyyatlar da o zaman başlayacaqdır. Mən bir məsələn deyim, bu münaqişə uzandıqsa, indi bu 6-cı gün münaqişə uzandıqsa, çox maraqlı detallar da üzə çıxır. Mən indi biz o Türkiyənin əbəs yerə, çünki siyasət elmində, geopolitik elmində bir komparativ, bir müqayisə deyilən bir anlayış. Yəni, hansısa bir prosesi başqa bir proseslə müqayisə edib, fərqləri, bənzər tərəfləri, cəhətləri görə bilirsən. Məsələn, biz dedik ki, məsələn, Türkiyədə bu həyata keçirilmək istədi, o vaxtda Rus qırıcısının vurulması və s. Bilirsiniz, Heydər bəy, mən bir şey deyim. Bax, burada əsas məqam, detal nədir? Dövlət ağlı. Ukraynada dövlət ağlı yox idi. Yoxdur. Hələ də yoxdur. İnanın yoxdur. Düzdür, milli hökumət var. Demokratik yolla. Amma 100 illərin dövlət ağlı. Təzə 30 ildə də müstəqil olan bir dövlətdir. Yəni onların... Onun da çıxış yolu qalmamışdı. Yəni gəlib bunun torpağını işğal eləyib. İndi açığı da istər istəməz oraya gələn hökumətlər demokratik yolla gəlir. Hamı ora kimi, məsələn, xalq kimi seçir, kim deyir ki, oranı almaq lazımdır, kim deyir ki, Rus rədd olsun Rus. Yəni, kim Rusa qarşı nifrət püskürürsə, xalq da onu seçir. Çünki, yəni, bilirsiniz, o Rusiya 2014-cü ildə çox ciddi səhvlərə yol verir. Yaxşı, Kırımı almışdın, bu Luqanskini alırsan. Yəni, belə deyək də, yəni, açığı... Alver üçün. Hə?
Ha da yox. Bax bu indiki vəziyyətə gəlmək şey gətirib çıxartdı. İndi o məsələləri sülh yolu ilə həll eləmək daha gözəl olardı. Daha gözəl olardı ki, Ukrayna ilə əlavə verə bəzi məsələlərə daha təmkinli. Yəni insan şey dövlət bir dövlətin suverenliyini tanımasan, ərazi bütövlüyünü tanımasan, nəticə mütləq müharibəyə gedir. İndi Ukrayna o dövrdə çox zəif idi, heç heç də eləyə bilmədi. İndi amma qərb tərəfindən dəstəklənir, o kürəyi, kürəyindən vurulur, deyilir ki, get arxanda durmuşuq. Yəni bu cür təxribatlara yol açılır. Yəni dövlətlər, indi Ukraynanın dövlət ağlı yoxdur. Rusiyanın ki var idi. Və sən niyə buna şərait yaradırsan? Və niyə gedirsən, oranı alırsan, buranı alırsan? Yəni, ümumiyyətlə, Rusiya o siyasətini dəyişməlidir. O siyasət çox sərt bir siyasətdir, Kemal bəy. Yəni, mənim nüvə silahım var, mən daha güclüyəm deyin, gedib odu haranısa alın. Bu siyasət düzgün siyasət deyil. İndiki başqa yoxdur, axı. Başqa heç bir şey. Başqa rıçaqları yoxdur. O rıçağı yaratmalısın. Özünə ütü istehsal eləyə bilməyən ölkədir bu ölkə. Hikmət rəhmətli, Hikmət Azadlı. Yəni, problem də ondan qaynaqlanır. Sən zəifsənsə, istər-istəməz səndən hamı ayrılacaq. Hətta sən özün parçalanacaqsan. Yəni, bunu qəbul eləmək lazımdır. Milləti qırmaqla, insanları ürkütməklə nəyəsə nail olmaq olmaz. Sən bir dəyər yaratmalısın. Bu dəyər elə bir dəyər olmalıdır ki, hər kəs gəlsin. Dəyərin yoxdursa, qoşulmalısan dəyəri olanlara, sən də onlardan biri olmalısın. Bilirsiniz, Rusiyaya qarşı bir də bu sanksiyalar, bu siyasət 2008-ci ildən əslində, o Gürcüstandakı hadisələrdən sonra baş verir. 2008, 6 ildə ötdü, 2014, cəmi 2008-ci avqust hadisələrindən sonra xatirinizdədirsə o zaman Pekində Olimpiya oyunları, yay Olimpiya oyunları keçirdi. Amma prezident Medvedev idi, onda Putin baş naziri idi. 6 il sonra Maydan hərəkatı, sonra bu getdi oranı, Kırımı tutdu. Yəni, 2008-ci ildən 2022-ci ilə qədər təsəvvür edin, nə qədər vaxt keçir? 14 il. Və bu 14 ildə mən bir tənqid gətirmək istəyirəm. Bu 14 ildə Rusiyaya bu sanksiyalar yavaş-yavaş addım-addım tətbiq olub, indiki sanksiyalar tətbiq olunsaydı. Məsələn, belə bir ehtimal edirəm ki, Rusiya indiki kimi acımasız olmazdı. Yəni 2008-ci ildə baş verdi Gürcüstanda, 6 il keçdi, 2014-cü ildə Ukraynaya konkret işğal etdi. Sonra həmin il, yəni fevral ayından başlayan 2015-2016-cı illərə qədər davam edən bir proses var Donbasda, Luqansk və Donetskdə. Minsk Darmandiya formatında Minsk 1, Minsk 2 danışıqları. Oradan da heç bir şey əmər, çünki mümkün deyildi. Çünki mən bir məsələn deyim. Deməli, Minsk 2, Minsk 3 razılaşmaları var. Minsk 2, Minsk 1, Minsk 2. Minsk 1 12 maddə, Minsk 2 13 maddədən ibarətdir. Və ən ağırlı da mən Minsk 2-də konkret olaraq müxatab aldı Ukrayna hakimiyyəti separatçıları Denis Puşilini. Müxatab aldı, problem orada oldu. Poroshenko idi. Hətta Poroshenko onu razılaşandan sonra Kiyevin mərkəzində bir miting keçirdilər ona. Poroshenkonun 2019-cu ildəki seçkilərdə məğlubiyyət səbəblərindən biri Heydər bəy. Məhz Minsk 2 sazişində separatçılara, bax biz, mən bunu qoyum, çox qısa olaraq keçib Dağlıq Qarabağ qambitinə, münaqişəsinə. Neçə illər bizə məcbur etdilər ki, oradakı separatçı rejimi tərəf müqabil seçsin, müxatab seçsin. Heç kim seçmədi. Nə Əbülfəz Elçi bəy, nə Heydər Əliyev, nə İlham Əliyev. Bir təsəvvür edin, biz onları seçsəydik. Biz bugün tamam başqa məsələlər haqqında danışacaq. Biz nə dedik? Münaqişənin adını düz qoyacaq. Münaqişənin konkret tərəfi Ermənistandır. Dağlıq Qarabağdakı isə oradakı ermənilər Azərbaycanın vətəndaşı olmuş və müəyyən bir müddətdən sonra 80-ci illərin axırında separatçılığa başlamış o Kukasyanlardır. Daha sonra Sakiyanlar, lap əvvəllər Kaçaryanlar idi. Kombinatın katibi idi. Da kim idi ki, bayan bu? O vaxtı. O prezident bir demişkən yolunu azmış bizim vətəndaşlarımız. Yəni, münaqişənin, problem bilirsiniz nədir? Münaqişənin adı elə Minsk 2 sazişində elə bir həddə gətirdik Heydər bəy. O separatçılara sən alan açdın. O Denis Puşilinə, o Leonid Pozetni, o Luqanskın qurdan arasında. Bu dəqiqələrdə Kemal bəy hava hücumundan müdafiə siqnalları işə düşüb. Yəqin ki, vuracaq. Yəqin ki, hücum başlayıb.
Mən istəyərdim ki, artıq gecdir, saat 1-2-dir, yavaş-yavaş ilk maçlardır. Heydər bəy və Kemal bəy, növbə ilə sizlərdən son fikirlərinizi alaq zəhmət olmasa. Mən açığı fikirləşirəm ki, bu müharibə, yəni açığı hesab eləmirəm ki, bu müharibə belə tez bitəcək. Hətta Kiyevi alsalar da, Xarkovu alsalar da, Kiyevlə Xarkovu almaq hələ müharibənin bitməsi deyil. Ukraynanın daha, belə deyək, daha millətçi şəhərləri var, Lvov var, nə bilim, başqa yerlər var ki, onlar hesab eləyirəm ki, bu müharibə çox ciddi şəkildə, hətta Rusiya oraları alsa belə davam edəcək. Alıb, yəni indi çıxsa yenə də Rusiya üçün çətindir. Orada qalsa yenə Rusiya üçün çətindir. Rusiya üçün bir ciddi bir tələ qurulub. Maliyyə belə sanksiyaları qoyublar, çox ağır bir maliyyə sanksiyaları da. Hətta bu gün Avropa Birliyi qərar verdi ki, o 20% saxlamışdılar ki, o qazla, neftlə elə bil təmin eləsin Avropanı. O belə deyək ki, o pul gediş gəlişləri olsun. Onu da deyəsən dayandırırlar. Yəni mənim oxuduğum, mən belə başa düşdüm ki, ümumiyyətlə 100% belə deyək, o sanksiyasının o tətbiq olunmasından söhbət gedir. Üstəlik bura hətta Belarusiyanı da, Belarusu da qatırlar. Belarusa qarşı da SWIFT sanksiyaları, yəni SWIFT-dən ayıracaqlar onu da. Yəni çox ciddi bir ağır bir Rusiya üçün sınaq başlayıbdır. Mən bilmirəm burdan necə çıxacaq, necə çıxmayacaq. İndi əlində onlar bilirsiniz ki 630 nə qədərsə milyard dollarlıq puluna əl qoymuşdular. İndi Rusiyanın qızıl fondu vardı. 135 milyard dollardı deyəsən. İndi milyardlıq, yəni qızıl fondu vardı. İndi onu da hətta almayacaqlarını elan ediblər. Yəni onu kim alacaqsa ona qarşı bir sanksiya qoyulacağını bəyan edirlər. Yəni Rusiyanın belə deyək, iqtidai izmə quruluşuna qaytarmaq istəyirlər. Yəni məqsəd budur. Yo, yəni indi izolyasiya var, beynəlxalq izolyasiya da, yəni biraz dərinləşəcək. Ancaq mən bugün biraz da həm də tənqid etdim. Yəni günəşinə nisbətən tənqid etdim. Çünki biz bilirsiniz, yenə dedim, bəzən biz siyasət ola bilər müəyyən qədər duyğusal, emosional fikirlərimizi. Çünki bizə o qədər yaxındır, doğmadır ki, Ukrayna və Ukrayna xalqı. Biz orada hətta bir insan, bəli, bir insana qarşı olan, çünki Ukrayna xalqının çəkdiyini biz 1990, 20 yanvarında da gördük, 26 fevralında Ruslardan gördük. Və bütövlükdə daha əsrlərdir gördük, az qala 3 əsrdir gördük. Ümumi düşmənimiz ümumidir da, yəni ən azı. Bəli, bu ümumi düşməndir, bəli, ümumi hədəfdir. Yəni, bilirsiniz, indi siz deyirsiniz bu bombalama başladı. Hər bu bombalama başlayanda, hər axşam otururuq həyəcanla gözləyirik. Yəni, səhərə qədər, inansınız, mən şəxsən deyim ki, 44 günlük müharibədə ki, ümumiyyətlə, bilmirəm, Heydər bəy, Rüstəm bəy, sizdə necə, o qədər narahatam. Yəni, dəhşətli dərəcədə. Yox, yatmaq söhbəti yoxdur. Yoxdur. 6 gündür, ancaq elə izləyirəm, görüm, orada nə oldu. Ona görə, Allah kömək olsun. Ukrayna xalqına uğurlar. Mənim də tanışlarım var, bu Rivne şəhəri var, bu Lvovla Kiyevin arasında. Orada mənə şəkillər göndərirlər, necə insanlar müqavimət, necə böyük, kiçik. Amma bir reallıq da odur ki, qarşıda ipə səfa yatmayan, çox acımasız bir siyasətçi var. Yəni, bir qəddar bir adam var. Yəni, bunun üçün bu ona zərbə vur, ona bir təsirli bir zərbə vurmaq üçün mütləq Ukraynaya daha da çox kömək etmək lazımdır. Həm müasir silahlar baxımından, həm orada legionerlər deyilsin. Onlar peşəkar ingilis hərbçiləri, mən bugün eşitdim ki, gələcəklə. Onların döyüşməsi nə qədər uzansa, nə qədər o bir qambit olsa, Ukrayna artıq onun üçün bir qambit olsa, ondan sonra bəlkə ona müəyyən qədər o özünə çəki düzən verər. Yəni, bizim qəlbimiz Ukrayna xalqındandır. Amma indi biz bilmirik nə olacaq, amma çox dəhşətli olacaq. Çünki mən bayaqda dedim çıxışımın başında, top yekun hücum etmir Putin. Yəni, halbuki onu edə bilər. Amma etmir hələ ki. Nə Xarkova biraz bugün etdi. Vurdu, çox sərt vurdu Xarkov. Amma, çünki Xarkov həm yaxında onun ərazi olan sərhədinə. Amma Kiyevdə isə
müqavimət daha güclüdür mənim gördüğüm qədərilə. Kamal bəy, Kopiyev üçün o hücum oradakı insanların hamısı mülkü vətəndaşları qırmaqdır. Yəni bununla Rusiya nə qazanacaq? Mən onu dediyi orada bir çıxış yolu var. Hansısa bir rayon var Kiyevdə. Orada bu gün ştabdan Rusiya silahlı qüvvələrinin o mərkəzində ştabdan bir açıqlama var. Bir açıq yol qoyacağıq oradan. O koridor çıxış üçün. Qərbə doğru çıxış üçün. Bu rayonla Kiyevin rayonlarından biridir. Hətta məsələn mən Qərb mediasında oxuyuram, o çıxış yolu koridor mövzusudur orada. Əslində Kiyevdən hal-hazırda çıxanlar da həmin koridordan çıxırlar. Çünki məsələn metrolarda var, xeyli insanlar var metrolarda. O bunkerlərdə. Yox, əhalinin böyük hissəsi qalıbdır. Əhali də axı razılaşmır. Əhali çıxır ki, əhali çıxır Rus ordusunun qarşısına etiraz edir. Yəni belə bir əhalidən, yəni bilirsiniz necədir? Elə bir vəziyyət yaranıb ki, burada vətən müharibəsi söhbəti gedir. Yəni Ukrayna üçün o bir vətən müharibəsidir. Amma Rusiya üçün nədir? İşğal müharibəsidir. Yəni biraz o psixoloji fərqlər də var. O Ukraynalılar üstəlik Avropaya baxın, Avropa Birliyinə üz qəbul elədilər. Yəni daha doğrusu namizəd qəbul elədilər. İndi bunun özü ordakı Ukraynalılara böyük bir ruh verir. Yəni gedib Amma abi orada da bir şey. Bu namizəd kimi qəbul etmək niyə bir neçə il qabaq olmadı indi o? Hə, təbii. Harbən. Bu da belə suallar çıxır. Bu suallara cavablar lazımdır. Amma gəlin çıxıb cavab verdi dedi. Biz bədəl ödədik. Bədəl ödədik. Bu namizədlik üçün elə. Amma bu 2014-dən sonra bu hazırlıq prosesi başlamalı idi. Nəysə. Gecəniz xeyirə qalsın. Ukrayna xalqına da uğurlar. Müzakirə üçün inşallah yenidən sabah ümid edirəm ki, axşam saat 10-da yenidən efirdə olacağıq izləyicilərin qarşısında sizin maraqlı fikirlərinizi eşidəcəyik. Təşəkkür edirəm sizə bir daha. Çox sağ olun. Sağ olun. Sağ olun. Uğurlar arzulayıram. Sağ olun. Hörmətli izləyicilərimiz, dəyərli kanalımızın izləyiciləri